mezarlığından keçen şehitlerimizin şekilleri yerleştirilir ve aynı zamanda onların valideynleri eyleştirilir. Ve bu görüşü onlar da seyredecekler. Onu da çatdırmaq istəyirəm ki, çox maraqlı, bir-birindən güclü, titullu, adlı sanlı idman şəhərləri məhz qeydin saxlanılıb. Odur ki, hər birinizi çox maraqlı qarşılaşdıq. Qeyd edək ki, hal-hazırda efirdə gördüyünüz kimi Azərbaycan salamlayıram hər birinizi. Gününüz xeyirli olsun. Mən bütün idman həvəskarların, kickbox həvəskarların dəvət edirəm. Bu gecə bizdə 12 möhtəşəm döyüş olacaq. Hamınıza dəvət edirəm canlı şəkildə bu döyüşləri izləməyə. Bu döyüşlərdə çempionlar İslam Olimpiadasında avqustun 9-18-i Türkiyənin Konya şəhərində keçiriləcək İslam oyunlarında ölkəmizi təmsil edəcəklər. Bəli, çox gözəl hazırlıq baş tutub və ona görə də yarışların yüksək səviyyədə keçirilməsinə əminik və hal-hazırda artıq ilk döyüşün iştirakçıları təqdim olunur. 54 kilogram çəki dərəcəsində. Qeyd edək ki, bu qala gecə final döyüşləridir. Burada dəbilqə, idmançılar dəbilqə taxmırlar. Bir qədər peşəkar səviyyədə görüşlər keçiriləcək. Hər biri 2 dəqiqə olmaqla 3 raundda qalib müəyyən olunacaq və ilk döyüşün iştirakçıları hal-hazırda təqdim olunur. Ringə çıxırlar, daha doğrusu 54 kilogram çəki dərəcəsində. Camal Məmmədov, Daxili İşlər Nazirliyi İdman Cəmiyyətinin üzvü və Qızıl Əlcək Klubundan Nihat Abdullayev. Qeyd edeyim, Camal Məmmədov bizim kifayət qədər təcrübəli kickboxçumuzdur. 2015, 2017, 2021 dünya birincilərini gümüş müşavatçısı, gənclər arasında dünya birincilinin qalibi, daha doğrusu dünya çempionatının gümüş müşavatçısı. 2018 Avropa çempionatının gümüş müşavatçısı Camal hal-hazırda Qırgın qızımız üçüncündədir. Qırgız göy üçüncündə bizim perspektivli Nihat Abdullayev Qızıl Əlcə idman klubunun idmançısıdır. Və bəzi qeyd elədiniz ki, dəbilqəsiz bəli baş qoyucusunuz. Yəni belə adətən qala gecələrdə idmançılar, yəni VAKO Dünya Avropa çempionatlarında belə qala gecələr olur. Və onlar biraz peşəkara yaxın eləmək istəyirlər, maraqlı olsun döyüşlər. Həm də idmançılar bir özlərini vuranda yaxşı hiss eləsinlər. Bəli, idmançıları qeyd edim ki, özünüz üçün ayırmaq istəyirsinizsə, qırmızı küncdə olan idmançı eyni zamanda qırmızı əlcəkdə mübarizə aparır. Qırmızı əlcək, qırmızı əlcək, amma Nihat isə göy əlcək, göy şalvar və göy ayaq qorucu ilədir.
Bəli, bu döyüşün aşkar favoriti kimi Cəmal Məmmədovu hesab etmək olar əslində. Yəni, ən azı titullar bunu deyir. Cəmal çox təcrübəlidir və təcrübə bilən indi hal-hazırda gənclik mübarizə aparacaq mənə elə gəlir. Bəli. Gənclik əzm qoymalıdır, Cəmal da təcrübəsindən istifadə eləməlidir. Bəli, bir qədər öncə Elşən bəlim də xatırlatdı. 2021-ci ilin dünya ikincisi, 2018-ci ilin Avropa ikincisidir. Həmçinin 2017-nin də dünya ikincisidir. Bəli, dəfələrlə Azərbaycan çempionu bu barədə artıq... Gənclər arasında dünya çempionu, dünya birinciliyin qalibidir. Yəni, Cəmalın təcrübəsi kifayət qədərdir. Bir qədər sakit tempdə başlayıb görüş. Və yavaş-yavaş... Zərbələr olduqca azarkeşlərin də reaksiyası gəlir əslində. Nihadın güclü əz zərbələri var. Cəmal bunu, yəni bunu öz nəzərətində saxlaya bilsə, Cəmal Nihada qələbə qazanmaq Cəmala o qədər çətin olmaz. Gördüyüm ki, Cəmal artıq rəqibin əz zərbələrin öz nəzərət altına götürür və məsafəni kiçildir. Dəbilqəsiz dedik Elşən müəllim, amma onu da bildirək ki, bu dəbilqə eyni zamanda qoruyucu vasitədir və təhlükəli bir idman növdəsində kickboxing. Yəni, bu mənada idmançılar da bir qədər diqqətli olmalıdırlar. İndi görür ki, Cəmal Məmmədov kiçik bir zədə alır. Yox, qarşılarını dizlə zərbə vurdu Nihat. Yəni, bu təhlükəli zərbə. İcazə verilmə zərbə. Və qaydalara uyğun olmayan hərəkət. Ring hakimi də bizim Vako Dünya Çempionu 2015 Elşad Ələskərovdur. Bəli, əslində, həmçinin Elşad... keçmiş idmançıların hakimliyə sonradan gəlməsi o qədər də sürpriz deyil. Bu mübarizə bir qədər qızışdı sanki və birinci raund yekunlaşır. Mən yenə qeyd edim ki, bu gecə bizi çox maraqlı döyüşlər gözləyir. Bəli, çox əsil. Ramal Aslanov, Alim Nəbiyev, Bəhrəm Rəbzabzadə, yəni bu adlar çox böyük şeylər deyirlər. Bəli, bəli. 54 kilogramdan düz 91 kilograma qədər. Sonuncu dünya çempionumuz Anar Məmmədov. Yəni, hamısı titullu idmançılardır, döyüşənlər. Və onu da qeyd edək ki, bu döyüşlərin hamısı full kontakt üzrə keçirilməyəcək. Burada low kickdə də döyüşənlər var. Bir qədər full kontakt, low kick. Bilənlər bilir Elşad müəllim, amma istərdim yenə də siz məlumat verəsiniz. Yəni, idman full kontakt, sevərlər daha aydın bilsinlər. Full kontakt məlum olsun ki, yəni qurşaqdan yuxarı zərbə və onların geyimlərində də fərq var. Gördüyümüz kimi, şortlarında fərq var, uzundur. Amma... Şortdur, əslində bunlar idman şalvarıdır. İdman şalvarıdır. Amma... low kickdə isə şortlarla döyüşürlər və bütün bədənə zərbə vura bilirlər ayaqla. Amma full kontaktda isə qurşaqdan yuxarı zərbələr xala hesablanır, aşağı zərbələrdə isə rəqibə xəbərdarlıq olunacaq və icazə verilməyəcək. O zaman low kickdə bizi daha maraqlı mübarizə gözləyir, məntiqlə düşünsək. Hərəsinin öz ləzzəti var. Bəli, bunun da öz gözəlliyi var. Yəni, biz illərlə də full kontaktdan Azərbaycan çempionatı keçirmirdi. Yəni, bunu izləyən dostlar hamısı gəlir ki, çox maraqlı döyüşmüş. Bəli, indi ardıcıl iki gözəl hərəkət izlədik. Əvvəlcə Nihad Abdullayev yaxşı bir əllə zərbə vurdu, amma Cəmal Məmmədov onu ayaqla cavab verdi. Yəni, mən sizə qeyd elədim, Nihad əllə. Cəmal onu nəzərətində saxlaya bilsə, Nihada qələbə qazanma Cəmala o qədər çətin olmayacaq. Amma qeyd edeyim ki, yəni bizim hal-hazırda bugün çempionatda saat 12-də ilkin final döyüşləri olmuşdu və orada çox gənc uşaqlar yaşlılara qalib gəldi, təcrübəli idmançılarımıza. Bəli, bu onu göstərir ki, kickboxing Azərbaycanda inkişaf edir, yəni yeni-yeni idmançılar çıxır ortalığa. Ölkəmizdə çox sevilən bir idman növüdür hal-hazırda. Yenə dizlə zərbə vurdu Nihat. Mən deyərdim ki, Bakıdakı idman komplekslərində, zallarında ən çox ehtiyac duyulan, ən çox gənclərin müraciət etdiyi idman növlərindən biridir. Kickboxing populyar idmandır. Bəli. Və bizim bunun populyar olmasında da mən birbaşa Milli Məclisin vitse-prezidenti Cənab Adil Əliyevi xüsusi qeyd eləmək istərdim. Yəni, onun birbaşa dəstəyi, marağı bu populyarlığa gətirib çıxarıb. Düzdür, hələ ki, olimpi idman növü olmasa da biz əslində gözləyirik, yəni bu namizətdir. Olimpi ailəsində daxil olmuşuq və hal-hazırda İslam oyunlarında
programına daxil olub kickboksing. Yəni bu böyük uğurdur. Hələ ki ikinci raund davam etməkdədir və ikinci raundun başa çatdığını bildirən işarə gəldi hal-hazırda. İkinci raund haqqında nə demək olar? Bərabər döyüş gedir. Cəmal biraz yəni belə deyək, çox təcrübəlidir və təcrübəsindən çox yararlanmaq istəyir. İring hakimi də yəni çox təcrübəli idmançıdır və o da Cəmalın bu yəni idmançı fənlərinə biraz imkan vermir. Amma Nihat da qarşı təhlükəli zərbələr endirir dizlə. Yəni bir dəfə bir neçə də olsa Nihat'a rəsmi xəbərdarlıq olacaq. Nihat bundan özünü qorumalıdır. Neçə rəsmi xəbərdarlıqdan sonra xal silinmə hadisəsi baş verir? Deməli 3 yəni bir rəsmi xəbərdarlıqdan sonra hər bir səhv hərəkət mənfi xalla qiymətləndirir. Hər mənfi xalda 3 xal silinməsi. 3 xalda hər hakimdə 3 xal, 9 xal silinir. Ümumiyyətlə neçə yəni boksda adətən biz öyrəşmişik 5 hakim olur adətən boksda xalları hesablayan. Kickboksda necədir? Neçə hakim? 3 hakimdir. 3 hakimdir. Yan hakim və bizdə də monitorla olur. Yəni dünya Avropa çempionatları. Amma biz indi monitorla eləməsək də mexaniki monitor metodunu elədik. Raund ərzində hesablanmır. 3 raund ərzində yığılan xallar hesablanır. 3 raund ərzində yığılan xallara uyğun qalib müəyyən olunur. Əlbəttə ki, nokaut bu məsələlərə aid deyil. O birbaşa təmiz qələbə. Nokdaun 2 xalını, rəqibdən 2 xalı silir. Bəli, 3-cü raund olduğundan fikir verirsinizsə, idmançılar çox açıq mübarizə aparırlar. Yəni, bunu eləməlidir. Qalib gəlməsi İslam oyunlarına düşmək üçün. Bütün bunları eləməlidirlər. Həm də burada Federasiya Prezidenti Orxan Əliyev, Federasiya Fəxri Prezidenti Adil Əliyev iştirak edir. İdmançılar özlərini də göstərməlidirlər. Kimin İslam oyunlarında ölkəni təmsil etmək layiq olduğunu bildirmək üçün. Bəli, şübhəsiz ki, məhz qaliblərdən təşkil olunacaq heyət Azərbaycanı təmsil edəcək beynəlxalq yarışlarda, o cümlədən İslam Olimpiadasında. Həm qeyd edeyim ki, bizdə burada İslam oyunlarına bizim 3 versiyamız daxil olub. Low kick, full contact və point fight. Və biz ən böyük demokrat heyətlə kickboks təmsil olacaq İslam oyunlarında. 30-35 idmançı heyətimiz olacaq. Və əlbəttə inanırıq ki, ölkəmizi layiqincə təmsil edəcəklər. Biz də inanırıq və heyətimiz də kifayət qədər təcrübəli və əzmkar heyət olacaq. Artıq bizim xronometrajda 24 saniyə qalıb. Yəni burada artıq idmançılar sürət verməlidirlər. Cəmal xalın yığdı, rəqibə yaxın döyüşə cəlb elədi. Cəmalın yəni döyüş üslubu budur. Gördüyümüz bu gör. Bax indi Cəmal ayrılıb yenə xalın yığacaq, yaxın döyüşə girəcək. İşəm məlim, Nihat Abdullayev da ayaqla pis işləmir. Buna fikir verdiniz yəqin ki. Yəni hazırlaşıblar, uşaqlar hazırlaşıblar, kifayətlər hazırlıblar. Gördüyünüz üçün yorulmuqları hiss olunmur 6 dəqiqə. Yəni bundan sonra bunlar mələyər bir 5-6 round rahat işləyərlər. Və hörmətli tamaşaçılar, ilk döyüş bitdi. İlk qarşılaşma bitdi. Cəmal Məmmədov, Daxili İşlər Naziri İdman Cəmiyyəti və Nihat Abdullayev, Qızıl Əlcək klubu və görə indi yekun nəticələr hal-hazırda hakimlər tərəfindən təqdim olunacaq və ring hakimi qalibi elan etməlidir. Bəli, gözlənildiyi kimi Cəmal Məmmədov bu görüşdə qalib gəldi. Ehtimallarınız özünü doğrultdu. Cəmal təcrübə sözündür. Cəmal xalın yığır. Cəmal sırf hakimə işləyir. Hakimlərə işləyən də həmişə odur. Bunu başqa cür başa düşməsinlər tamaşaçılarımız. Yəni xallarını yığır. Bəli, bu yəni idmançı dilində, idmançı terminlərindən istifadə edirlər. Bəli, bəli. Yəni bizlər də bir hakimə işlə, hakimə. Yəni hakimi xalını yığ. Dostluğu hakimlə elə. Yəni kim hakimlə dostluq eləyirsə, zərbələri tamam bilir ki, hakimlər nəyə xal verəcək. Bəli. Ustalıq budur. Ustalıq, yəni Nihatın ona görə təcrübəsi yoxdur. Bəli, yəni amma ki hələ ki qabaqdadır. Nihatın karyerası ona da uğurlar arzulayaq. Artıq yığma komandanın üzvüdür.
təlim məktublarına cəlb olunacaq nəzərimizdədir və Nihadın uğurları inşallah ki qabaqdadır. Nihadın şəxsi məşqçilərini də təbrik edirik. Şiraz Ələkbərov, Rəhim müəllimi. İndi bizə 2021 sonuncu dünya çempionumuz Vakov Anar Məmmədov dəvət olunur və qeyd edim ki, Anar Məmmədovun dünya çempionluğu federasiya tərəfindən yüksək qiymətləndirib və açılışda federasiya rəhbərliyi onu avtomobillə mükafatlandırdı. Bəli, bəli. Yəni çox gözəl hədiyyədir əslində bir dünya çempionluğu üçün və eyni zamanda qeyd edim ki, Anar Məmmədovun indi rəqibi Əsgər Rəhimov olacaq. Daxili İşlər Naziri İdman Cəmiyyəti. O da Avropa ikincisidir. Dünya üçüncüsüdür. Dünya üçüncüsüdür Baku üzrə. Və yəni pandemiyadan qabaqki Azərbaycan çempionatında Anar Əsgər Anarı məğlub eləmişdi. Yəni tamaşaçılara bu məlumatı da verim. Bəli. Anar ancaq məğlub olmağına baxmayaraq getdi dünya çempionu oldu. İkinci dövrə olaraq. Anarın şəxsi məşqçisi tanımış kiboksumuz Eduard Mambradovdur. Əsgər Rəhimovun məşqçiləri Hikmət Hacıyev və Xəyam Abışovdur. Hikmət Hacıyev də bizim gənclərdən, yeniliklərdən ibarət seçmə komandamızın baş məşqçisidir. Eyni zamanda hakim müəllimi də görürük orada. Biz Daxili İşlər Naziri İdman Cəmiyyətinin məşqçisi kickboxing üzrə və gənclərdən yeniliklərdən ibarət seçmə komandamızın baş məşqçisidir. Bəli, onun da əlbəttə ki... Həm də hakim mənim milli komandada logikdən böyük məşqçidir. Bir çox idmançıların yetişdirilməsində böyük xidmətləri olub. Ramal Aslanovun şəxsi məşqçisidir. Bəli. Artıq uzun illərdir ki, Azərbaycan kickboksuna xidmət edir hakim müəllim. Ona da uğurlar arzulayırıq və beləliklə növbəti görüşün iştirakçıları Anar Məmmədov ekranlarınızdadır. Dünya çempionu. Görüşdə də Anar Məmmədov aşkar favorit hesab olunur. Görə indi o titulundan da uyğun olaraq rəqibi qarşısında aşkar üstünlüyünü ortaya qoya biləcəkmi? Ardıcıl indi zərbələr gəlir Əsgər Rəhimovdan. Fikir verirsə əvvəlcə hər iki qolundan istifadə etməklə rəqibin üzərinə getdi. Daha sonra ayaqla yaxşı zərbə indirdi. Bunlar yəqin ki, ilk hissədə, ilk raundda hakimlər tərəfindən nəzərə alınacaq. Bəli, çox hərəkətli başlayıb. Bunlar bir-birini tanıyan, bir-birinlə can daim konkurensiyada olan idmançılarımızdır. Anar yəni Əsgərin də təcrübəsi çoxdur, amma Anar daha yüksək tempdə göstərməlidir məyər.
ve birinci round bitti. Yani bu çekinin galibi yani ben bayağı qeyd elədim 2018 Azərbaycan çempionatında Əsgər Anara qalib gəlmişdi finalda. O vaxtdan bu yana qarşılaşmayıblar. Yəni pandemiya düşdü. Amma Anar 2020-də dünyada dünya çempionu və həmçinin Avropa çempionatında bizdə Əsgər Kabir döyüşçümüzdür. Və Əsgər 2018 Avropa birinciliğinde Avropa çempionatında gümüş mükafatçı oldu. Kabir'den Anar Logik'ten gümüş mükafatçı oldu. Ondan sonra Anar da 2021'de sonuncu dünya çempionumuzdur. Yani titulludular, tecrübeliler, birbirini tanıyırlar. Yani bunlar birbirinden keşfiyat edemeyecekler. Böyle artık birinci rounddan görsendi bu. Yani her ikisi fealıydı. Xüsusilə mən Əsgər Rəhimovun əvvəlcə çox yaxşı zərbələrini qeyd edə bilərdim. Amma sonra elə Anvar Məmmədov da yaxşıca, belə deyək, zərbələrə zərbə ilə, tutarlı zərbə ilə cavab verməyə çalışırdı. Əsgərin əl zərbələri kifayət qədər effektli olur. İndi baxaq, onlardan istifadə edə biləcək yoxsa yox. Yəni burada xallar sırf zərbəyə verilir. Görürsünüz, Əsgər bunun ana onlara hamısına bizim kickbox temini deyərək pastafka verir. O zərbələr sayılmır. Ayaq yerindən tərpənməməlidir. Zərbə vuranda idmançı özü yerindən tərpənməməlidir. Bütün bunlar qeydə alınır təbii bəli, ki. Bəli. Bacar Anar, bu zərbə hesaba alınmır. Amma Anarın zərbəsi Əsgərə hesaba alınan zərbə idi. Amma Əsgərin ayaqla düz mayger zərbələri yəni, hakimlər xala hesablamalıdırlar. Gördünüz mü? Bu zərbə. Yaxşı zərbə idi. Bu xal verir, bəli. Bunlar hamısı bir xal sayılır. Başa, yəni ayağa bir xal sayılır. Və bayaq biz qeyd elədik. Nakdan isə iki xal alanı olur. Rəqibdən yəni iki xal çıxılır. Altı xal. Yəni altı xal yığmaq da çox çətin bir boksda. Hər adama qismət olur. Hər nəsib olur. Anardan iki dəqiq zərbə. Belə deyək, rəqibi Əsgəri əməlli başlı indi ringin küncündən sıxışdırıb. Yəni bu sevindirici aldı. Belə bir konkurensiyanın olması çox böyük uğurdur yəni bizlər üçün, idmanımız üçün, kickbox üçün ki, belə bir idmançılar illərlə döyüşürlər. Ölkəmizə beynəlxalq titullar qazandırırlar. İndi Əsgərdən dəqiq zərbələr gördük. Bərabər səviyyəli gedir deyə bilərikmi Elşən müəllim görüş? Ananın üstünlüyü bir az da var. Ananın azı üstünlüyü var, Əsgər ona çatmalıdır. Onu da belə deyək də, əgər Anar qalib gəlsə 2018-ci ildəki məğlubiyyətin revanşını alacaq. Evet. İkinci round da bitdi. Həm Anar Məmmədov, Əsgər Rəhimov müəyyən məqamlarda fəallıq göstərirdilər. Amma Elşən müəllim dediyi kimi ilk növbədə hakimlərin nəzərindən yayınmayan şey burada qaydalara uyğun endirilən zərbələrdir. Yəni... Elədir, indi üçüncü round olacaq. Üçüncü round kimin fiziki hazırlığı daha güclüdürsə o üstünlüyü götürməlidir. Və bir də qeyd edelim ki, hakimlər daha çox o üçüncü roundda daha dəqiq. Yəni fiziki dözümü üstün, yəni zərbələri belə deyə də yayınmasın gərək. Və dəqiq otursun. Çünki bu fiziki durumun yüksək olan idmançı xalları hesablanır. Yəni bu fiziki durum da hesaba alınır. Buna ümumi fiziki hazırlıq deyilir. Bəli, bəli. Yəni pasiv olmasın. Bir çox əl və yaxa idman növlərdə var. Nə Anar, nə Əsgər pasiv olmayacaq. İki dəqiqəni necə başlayıblar, yenə elə qutaracaqlar. Mənim qənaətimcə, yenə baxaq. Beləliklə, üçüncü round başladı artıq. Yenə gördüm, birinci round başlayıblar. Bəli, yəni sanki idmançıların hərəkətləri, fəallıqları hələ daha da artacaq. Elə təəssürat bağışlayır ki, sanki görüşün əvvəlidir.
daha da artıracaklar. Bəli, görüşün sonlarına doğru. Yəni vaxt nə qədər irəliyirsə, o qədər də idmançılar artıq aşağıdan daha bir də güzel var. Daha çox fəallıq nümayiş etdirməyə başlayırlar. Anar əsgərin bu zərbələrinə, yəni düz ayaqla düz zərbələrinə müdafiə bir forması tapmalıdır. Yenə klinç vəziyyətinə düşdülər idmançılar. Amma dərhal da sanki özləri bu vəziyyətdən ayrılırlar bir-birlərini. Anar Mamadov bizim VAKO referisidir. Kifayət qədər təcrübəlidir. A kateqoriyalı hakimdir. Döyüşə də tam nəzarətində saxlayır. Əskər yerə yıxıldı, amma bu knockdown deyildi. Yəni, adi bir epizod idi. Sürüşdü ayağı. İki döyüşçünün zalda kifayət qədər pərəstişarı var. Yəqin ki, azarkeşlərin də səslərini eşidirsiniz. Onların yarısı anar qışqırır, yarısı əskər qışqırır. Yəni, çox maraqlı bir rəqabət formalaşır. Sərci idman kompleksində məncə tamaşaçı borluğu var. Bəli, bəli. Və mən hakim müəllimə də diqqət yetirdim. Hər hakim öz yetirməsinə inanır. Üçüncü round tutardı, indi yekun nəticə elan olunmalıdır. Əsgər daha artıq işləməli idi. Əsgər daha fəal olmalı idi. Anar kimi idmançını məğlub eləmək üçün daha artıq işləməli idi. Hamı intizarla, biz də, tamaşaçılar da, azarkeşlər də hakimlərin qərarını gözləyirlər və Anar Məmmədov. Anarı təbrik edir. Anar İslam oyunlarında 57 kiloqramda ölkəmizi təmsil edəcək. Amma ki, əskər də yığma komandaya cəlb olur və əskər inşallah ki, yığma komandanın heyətində bizim VAKO Avropa çempionatımız var qarşıda, həm Kabirdən, həm Lokikdən. Kabirdən də bir nömrəli idmançımızdır və ölkəni təmsil edəcək hüququn qazanıb bu döyüşdə. Bəli, bu eyni zamanda 2018-ci ildəki məğlubiyyətin də revanşını almış olduğu Anar Məmmədov. Anar İslam oyunlarından ölkəmizə qızıl medal gətirsə daha çox sevinərim. Yenidən biz təcrübə ilə gəncliyi Məhəmməd İmanov, təcrübəli kickboksumuz, dünya ikincisi, gənc arasında dünya Azərbaycan çempionu, dünya Avropa çempionu. Rəqibi Amin Quliyev, yeniyyətlər arasında dünya birinciliyin qalibi. Bəli, qeyd edim ki, Məhəmməd İmanov Daxili İşlər Nazirliyi İdman Cəmiyyətinin idmançısıdır. Amin Quliyev isə Zeyvə klubu. Zeyvə klubu. Zeyvə hərbi. Amin Quliyevin də şəxsi məşqçisi yenə Eduard Məmmədov. Məhəmməd İmanovun şəxsi məşqçisi iki mədalcı yerdi. Amin Quliyev!
Bəli, indi zalda da elan olunur. Məhəmməd İmanov bir qədər öncə Erşən müəllim də bildirdi. Vako üzrə dünya və Avropa çempionu. Gənclər arasında. Gənclər arasında və dünya ikincisi. Amin Quliyev də böyüklər arasında. Amin Quliyev yeni yetmələr arasındadır. Yeni yetmələr arasında titullu idmançımız. Amin 2006-cı il təvəllüdüdür. Yəni, Amin çox perspektivli kickboksçumuzdur. Şəxsi məşqçi Eduard Məmmədov, tanınmış kickboksçumuz, dəfələrlə dünya Avropa çempionu. Bəli, Eduard müəllimin də artıq ikinci tələbəsidir ki, indi biz görəcəyik ringdə. Və bir daha xatırladaq ki, Məhəmməd İmanov ringin qırmızı küncündə döyüşəcək idmançıdır göy əlcəklərlə. Yox, qırmızı əlcəklərlədir Məhəmməd. Göy əlcəklərdə Amin Quliyev. Yox, göy əlcəklərdə Amin Quliyevdir. Qırmızı əyək qorucusu Məhəmməddə. Bir qədər bu cəhətdən sanki çaşdırır adamı, amma bəli. Qeyd edeyim ki, biz bugün səhər döyüşlərində qadınlar arasında da çempionat getdik. Artıq 5 çəkidə qadınlar arasında Azərbaycan çempionatının qalibləri müəyyən olundu. Və həmin qadınlardan biz artıq bir neçəsini yığma komandaya cəlb eləyəcəyik. Və İslam oyunlarında da qadın heyətimiz olacaq. Məhəmməd İmanovdan yaxşı zərbə izlədik. Ya, Məhəmməd İmanov təcrübəsi çoxdur. Amin görək, Aminlə hazırlayıb Məhəmmədə qarşı. Kifayət qədər təcrübəli, soyuqqanlı idmançıdır. Amin isə çox perspektivdir, çox. Yəni, və Aminə ümidlərimiz də böyüdür. Hakim idmançılara yenə müəyyən xəbərdar edici şeylər dedi və görüş davam etdirilir. Amili qoymur işləməyə, Məhəmməd Amili qoymur işləməyə. Amili nəzərətdə sağlıq, qoymur. Amil istədi, Amil bundan qabaq 3 dənə maraqlı yəni təcrübəli idmançıları məğlub elədi və istədiyini edirdi. Amma Məhəmmədlə Amin alınmır, yəni artıq amma biraz da fikirləşməlidir. Yəni o məşqçisi də həm təcrübəli kickboksumuz, həm təcrübəli məşqçidir. İndi çox şüman ki, fasilədə Aminə tapşırıqlar verəcək. Bəli, şübhəsiz ki, belə təcrübəli bir idmançının qarşısına adi, yəni hərəkətlərlə çıxmaq mümkün deyil, xüsusi hazırlaşmaq lazımdır. Qeyd edim ki, Məhəmməd özü, yəni hər duruşda həm sol, həm sağ idmançı duruşunda döyüşdə bilir. Məhəmməd özü də indi yeni bir şey fikirləşəcək mənə elə gəlir daha. Yəni burada çox taktika öz sözünü deyəcək. Kim taktiki daha yaxşı hazırlıqlıdır? Yəni fiziki hazırlıqlar uşaqların özü də gördünüz ki, yəni qənaət bəxşdir. Bizim, yəni bundan qabaq, biz 2 ay öncə milli komandanın təlim məşq toplantısını elədik, sırf fiziki hazırlıqlarını düzəltdik. Fiziki hazırlıqların dünya çempionatından sonra 2 aylıqda, sırf fiziki hazırlıqlar, sonra da ki, hamısı şəxsi məşqçiləri ilə başladı məşğul olmağa. Və o, həmin o qoyulan temp öz sözünü deyir. Yəni biz bir tərəfdən də sevindiririk ki, adam istədiyini ala bilir. Bəli, Amin Quliyev çox gənc idmançıdır, yəni onun sifətinə baxanda bu hiss olunur. Amin Quliyev yaxınlarda, Türkiyədə keçən Dünya Kuboku yarışlarında Dünya Kubokun sahibi olub yerdir arasında. Yəni, bir neçə gün bundan öncə baş verib. Yəni, 4 döyüşdə qalib gəlib. Amma bu, böyüklər arasındadır. Amin, yəni öz yaşıdları arasında özünə dünyada tay tanımır, belə deyim sizə. Bəli, amma təbii ki, belə döyüşlər də lazımdır. Çünki
Bu genç idmançılar daha harda təcrübə yığmalıdır ki, belə götürəndə ona görə yani bizim 51 kilogramda 51-54 kilogramda 2006-cı idmançılarımız qalib gəldi. Azərbaycan çempion oldu. Bu əlbəttə çox gözəl bir ənənədir. Yəni gənc nəsil yetişir Eşəm əlim. Çox gözəl ehtiyat qüvvəmiz var. Biz bunu daha da inkişaf etdirməliyik və o da belə yarışlarda olmalıdır əslində. Elədir, elədir. Və biz də bu uşaqları yarışa buraxmaqda da məqsədimiz o idi ki, daha da təcrübə yıxsınlar, özlərinə inam gəlsin. Uşaqlarda özlərinə inam gələndən sonra məşqçilərdə də çox rahat olur. Məsafə, yaxşı məsafə saxlayır Məhəmməd İmanov. Məhəmməd İmanov təcrübəlidir, yəni Amin. Amin Amin ilə Məhəmməd kimi idmançı ilə döyüşmək Aminə çox şey verəcək. Yenə bax fikir verirsinizsə, məsafəni saxlayaraq ayaqla zərbələr endirməyə çalışır Məhəmməd İmanov. Qeyd edim ki, full kontakt üzrə 57 kilogramda döyüşdü. Yenə Məhəmməd həmin qaydasında döyüşür. Bəli, öz taktikasından sadiq qalır, belə deyək. Aminə imkan vermir ki, Amin nəsə bir yeni şey ortaya qoysun. Və Amin daha çox mənə elə ki, hücumda işləməlidir. Hücumda işləməlidir ki, Məhəmmədin üstünlüyün bir qədər neytrallaşdıra bilsin. İkinci raundun sonları bir qədər sakit keçir, belə desək. Yəni, ikisi də texnikalı idmançıdır. Yəni, bu həm də full kontakt bir qədər gördüyümüz kimi logik biraz döyüş abavasıdır. Bu full kontaktda daha çox texniki taktika hazırlıqlı olur. Yəni... Və qaldı yalnız sonuncu raund. İndi son tapşırıqlar gəlir idmançılara. Eduard Məmmədov Aminə nəsə yeni bir şey, yeni taktika qoymalıdır. Amma Hikmət Rəciyev də çox təcrübəlidir. Dərin təcrübələ məşqçimizdir. Hikmət Rəciyev də indi məsələ. Həmçinin Məhəmmədin özü də həm ağırlı kickboksçumuzdur, ağırlı. Ringdə özün çox soyuqqanlı hiss edir. Rahat hiss edir. Evet. Yəni belə uşaqlarla çıxından getmək adam istirahat edir. Məşqçi olaraq dünya Avropa cənədə istirahat edir. Yəni dediyi tuturlar. Aminin özü də çox gözəldir. Amin Eduard Məhəmmədin bütün taşıraqlarının nöqtə bu nöqtə yerinə yetirir. Amma Məhəmməd bəyək dedim ki, Məhəmməd çıxmaqla təcrübəsi var. Məhəmmədlə çox. Üçüncü raunda yenə baxaq. Uğurlar hər iki idmançımıza. Üçüncü raund başlayır. Artıq işarə gəldi ring hakimindən və Aminə fikir verin. Dərhal əl zərbələri rəqibin üzərinə getdi. Yəni Aminin başqa çıxış yolu yoxdur. Amma Məhəmməd... Oho, fırlanaraq bir zərbə indirməyə çalışdı. Yəni Amin kimi uşağa Məhəmmədin bunu keçirməyə çox çətin olardı. Amin də deyirəm, ağırlı kickboksçumuzdur. Yəni iki ağır bir yerə. Amma Amin biraz təcrübəsinin yaş da öz sözünü deyir. Sümi bərkliyi, əzələ bərkliyi, hamısı öz sözünü deyir. Gördüyümüz bu. Bəli, yaxşı saxlayır. Məsafəni çox yaxşı saxlayır. Yaxşı yayınır zərbələrdən həm də. Əvvəldən mən onları qeyd elədim ki, yəni bu əl döyüşünə ümumiyyətlə girmir gördüyünüz ki, Məhəmməd. Bəli. Amma Məhəmməd əl döyüşü lazım olanda o döyüşü də edir. Yəni o rəqibə uyğun seçir özü. Amma burada daha çox ayaq zərbələrlə istifadə edir. Bəli, çox doğru qeyd elədiniz. Aminlə əllə girsəydi döyüşə, yəni Məhəmmədə çətin olacaqdı. Kiçik bir xəbərdarlıq indi Məhəmməd İmanova və yenə ayaqlarından daha çox istifadə edir fikir verirsə. Və yenidən əl zərbələri ilə rəqibin üzərinə gedir Amin Quliyev. Amin ancaq ona sıxmalıdır, sıxmalıdır, bəli. Başqa yolu yoxdur, tut da ayağını. Məhəmməd elə şərait yaradır ki, onun ayağını tutsun. Və
son bizim kronometrajda son 20 saniye. Şimdi Məhəmməd İmanovun zərbəsi keçdi. Məhəmməd təcrübəli döyüşür. Amin xanları yığmalıdır. Yine bir neçə gözəl hərəkət izlədik. Amin Quliyev də öz döyüşündən narazı deyil, belə demək mümkünsə, narazı deyil. Yəni Amin üçün böyük uğurdur, əlbəttə. Böyüklər arasında 16 yaşında finala çıxmaq böyük uğurdur. Məhəmməd kimi təcrübəli idmançı ilə döyüşmək. Yəni məğlub olsa belə biz bu idmançının pis çıxış etdiyini deyə bilmərik, qətiyyən. Çox gözəl. İki bir-birinə layiq rəqib. Finala layiq döyüş. 57 kilogram çəkin ərəcəsində. Kontakt versiyasında. Görək, bu cütün qalibi kim olur? Və 26-cı Azərbaycan çempionatının qalibarına kim layiq görülür? Qalib gəlir. Gözlənildiyi kimi daha təcrübəli kickboksçu bu görüşü öz xeyrinə başa vurdu. Yenəmizi iki bizim qocaman kickboksçumuz Turan Qafarov, Arzuman Qadımov əzəli rəqiblər, final rəqibləri. Bəli, növbəti döyüş iştirakçıları barədə danışır İlkan Bəli. Mən xatırlatma verim. Bir qədər sonra 63 kilogram yarım çəki dərəcəsində low kickdə döyüş olacaq. Low kick versiyasında. İki təcrübə, iki usta qüvvəsini sınayacaq. Turan Qafarov Quba kickboks məktəbinin yetirməsidir. Arzuman Qadımov Daxçıvan İdman Klubunu təmsil edir. Turan Qafarov hal-hazırda Dirəm Daxili İşlər Naziri İdman Cəmiyyətini təmsil edir. Turan Qafarovun şəxsi məşqçisi Telman Məhərəmov və hakim Hikmət Hacıyevdir. Arzuman Qadımovun şəxsi məşqçisi indi yarışların baş hakimi Fəxrəddin Quliyevdir. Turan Qafarov yaxşı ayaq zərbələ vurur. Çoxlu peşəkar döyüşləri var, qalibiyyətləri var. Dünya ikincisidir, bax o dünya ikincisi. Arzuman Qadımov da dəfələrlə Azərbaycan çempionatlarının qalibi və mükafatçısıdır. Mən tamaşaçıları maraqlı döyüş izləməyə yenə çəsirəm, çağıram. Onun rəqibini də təqdim etmək istərdim. Bəli, Naxçıvan İdman Klubunun nümayəndəsi. Qeyd etdik. Çox o da maraqlı bir çempionudur. Onun adı Arzuman Qadımovdur. Tamaşaçıları. Turan Qafarov, Dinamo İdman Cəmiyyəti və Arzuman Qadımov Naxçıvan kickboks klubunun üzvü ringin qırmızı küncündə Turan Qafarov yarışacaq. Göy küncündə isə Arzuman Qadımov mübarizə aparacaq. Beləliklə, hal-hazırda döyüşün başlaması üçün hazırlıq gedir. Turan Qafarov ekranlarınızdadır. Qırmızı əlcək, qırmızı şort və Arzuman Rəhimov hərbi şortda, komanda şortunda göy əlcəkdə çəkilər yavaş-yavaş ağırlaşır getdikcə və çəkilər ağırlaşdıqca mübarizə də daha da gərginləşəcək. Çünki həm titullu idmançılardır, həm bir-birini çox tanıyan
kickboxçulardı. Yani ölkəmizin tanınmış peşəkar döyüşçüləri bu yarışda çıxış edirlər. Bir-birlərini çox yaxşı tanıyan döyüş ustaları var. Ona görə də onların belə maraqlı mübarizəsini izləmək istənilən halda çox qürur vericidir. Gördüyünüz kimi sakit başlayıb bu döyüş. 91 kilogramda yox. Digər çəki dərəcəsindəki idmançılarımız hazırlaşsınlar. 71 kilogram çəki dərəcəsində Qəşəm Məmmədov, Zöhra Vəzimov hazırlaşsın. ...67 kilogram çəki dərəcəsində Qəşəm Məmmədov, Zöhra Məzibov hazırlaşdı. Beləliklə, artıq birinci raundun son 10 saniyəsidir. Bərabər səviyyədə keçir görüş. İlk round bitti. Turan Qafarovu ekranlarda görürsünüz. Arzuman Qadimova da məşqçiləri təlimatlar verir. Növbəti round üçün. İkinci round başlayacaq. Bir daha xatladaq ki, hərəsi 3 olmaqla, yəni 3 olmaqla hərəsi 2 dəqiqə 3 roundda keçirilir görüşlər. Yəni burada təbii ki, versiyalar fərqlidir. Full contact və low kick üzrə döyüşlər keçirilir. Və döyüşlərin bu növləri üzrə demək olar ki, bərabər paylaşdırılıb. İkinci round başlayır. Çox fəal başlayırlar idmançılar və açıq döyüş gedir hal-hazırda. Əvvəlcə əli qol zərbələri ilə həm Turan Qafarov, həm Arzuman Qədimov çalışdı ki, açıq döyüşdə mübarizə aparsınlar. İndi isə daha sonra artıq ayaq zərbələrinə ehtiyac duydular. Fırlanaraq ayaqla zərbə vurmağa çalışdı indi Turan Qafarov. Bir qədər sanki pauza yaranmışdı. Hər iki idmançı bir-birinə baxırdı ki, sanki gözləyirdilər ki, kimdən birinci cəhd gələcək zərbə üçün. Kifayət qədər də ehtiyatlı davranmağa çalışırlar. Yəni, baxmayaraq ki, Elşən müəllim də
bir qədər öncə həm söhbətimiz vurğuladı ki, bir-birlərini tanıyan rəqiblərdi, ancaq bəlkə də elə bu tanıdıqlarına görə də ehtiyatı əldən vermək istəmirlər. Son 20 saniyə ikinci raundda, yəni mən deyərdim ki, bu görüşdə qalibi müəyyənləşdirmək bəlkə də hakimlər üçün indiyə qədər keçirilən 3 görüşdən daha çətin ola bilər. Bəli, 6 ildir bir-birlərinə qarşı finalda mübarizə aparan rəqiblərdir. Mən ilk bunlar ringə çağırıldı ki, əzəli final rəqibləri. ona görə də bir qədər daha çox ehtiyatlıdırlar Eyşən müəllim. Yəni bir-birini tanıyırlar, təcrübəlidirlər. Mən deyərdim ki, indiyə qədər buna qədər keçirilən 3 görüşlə müqayisədə bu görüşdə bəlkə də hakimlər daha çətin olacaq onlar üçün qiymətləndirmədə. Arzuman elə aşağı tempdə döyüşəndir. Turanı biraz imkan versə, sürəti qaldırsın, Arzumana çox çətin olar. Görürsüz ki, Arzuman tempi aşağı salır. Arzumanın döyüş üslubu odur. Və biraz da Arzuman belə temperamentli döyüş mədinə görə biz Avropa dünya çempionatlarında Arzumanla yaxşı nəticə əldə eləyə bilmirik açığı. Amma Turan temperamentli döyüşsə də Turan son zamanlar çox qəşəng idman forması yığıb. Mən qeyd elədim, şəxsi məşqçi Telman Məhrəmovdur. Qubada yaşayır, indi hal hazırda Bakıda yaşadığına görə Hikmət Hacıyevin rəhbərliyi haqqında məşğul olur. Amma illərləndir Turanın yetişməsində, ərsəyə belə böyüməsində Telman Məhrəmovun yəni bizim full kontakt üzrə hal hazırda milliyin boyu məşqçisidir. Xidmətləri, əməyi çox böyükdür. Arzumanın da şəxsi məşqçisi Fəxrəddin Quliyevdir. Amma yəni Turanın vurduğu ayaq zərbələri daha effektlidir. Daha bayaq yenə gülüşə səbəb oldu. Hakimlərə daha çox işləyən zərbədir. Bəli, xal verən zərbədir. Bəli. Yəni Turana azca məsafə versə Arzumana çox çətin olacaq. Bəli, indi sanki bir qədər öncə vermişdi. Elə görünürdü. Amma dərhal da deyəsən anladı ki, belə tərzdə döyüşmək olmaz belə rəqiblə. Turanın sürəti də çoxdur, zərbələr də ağırdır. Ümumiyyətlə, çəkilər ağırlaşdıqca bizi daha maraqlı döyüşlər gözləyir. Yəni bizi bundan sonraki döyüşümüz də bizim sonuncu dünya ikincimiz Qəşəm Məmmədov. Yəni 18 yaşında bu, gənc yaşında dünya ikincisi oldu. Onun rəqibi Zöhran Bacıov, Vako Dünya, Avropa, Vako Avropa çempionudur. 2016. Son 50 saniyə. Yəni, indi daha çox kim zərbə vursa, xal onun olacaq, döyüş onun olacaq. Bəli, artıq raundun sonlarıdır. Daha diqqətli olmaq lazımdır. Hər istənilən səhv idmançıya, yəni müdafiədə hansısa bir boşluq idmançıya çox baha başa gələ bilər. Yəni Arzuman Turanın istədiyini eləməyə imkan vermir. Amma Turan biraz xal yığıb ehtiyatı var. Yenə görə hakimlər daha dəqiq görür. Arzumanın gözündə zədə var. Amma artıq döyüşün sonudur. Yəqin ki, ciddi bir çətinlik yaratmayacaq ona bu zədə. Yəni, gözü bağlanıb, yenə bir az ehtiyatda olmaq lazımdır. Əsas idmançının sağlamlığı. Bəli, təbii ki. Nəzərdə alsaq ki, burada dəbilqə də yoxdur. O, xüsusi diqqət yetirməyə ehtiyac var. Və görüş başa çatdı. Ring hakimi də bizim Vako A kateqoriyalı hakimimiz Aydın Ağabəyovdur. Təcrübəli döyüşü, yəni yüksək səviyyədə idarə elədi və döyüşdən idmançının düşməyinə imkan vermədi. Döyüş tempində. Bəli, o doğrudan da Arzumanın gözündə zədə var indi. Ekranlarda da gördünüz. Bununla belə əzmlə mübarizə aparırdı. Çəkinmirdi. Təcrübəlidirlər. Döyüş. Bir döyüşçüdürlər. Ring çimdir yaranıblar belə. Görək, çəmpiyon maçı. Diqqətlə izləyirik.
Döyüşler birbaşa Adilev'in nəzarəti altında keçirilir. Bəli, yani, bəli. Federasiya prezidenti hər şeyə diqqət edir. Federasiyanın fəxri prezidenti. Federasiyanın prezidenti Orxan Əliyevdir. Orxan Əliyev də gənc yaşlarında bizim yanımızda kickboksla məşğul olub. Yəni hal-hazırda federasiyanın prezidentidir. Federasiya dəstəyi də çox böyükdür. Hər şey daha şəffaf olsun deyə federasiya rəhbərliyinin yəni, diqqəti var. Bu qayğının nəticəsidir. Bizdə federasiyada kütləviliyin olması, yarışlarımıza belə tamaşaçı kütləsinin gəlməsi. Həm görürlər, idmançı görür, yaddan çıxmır. Yəni birbaşa Adil müəllimin hamısı qayğısını hiss edirlər birbaşa uşaqlarımız üzərində. Hələ ki hakimlərin son nəticə ilə bağlı rəyi gəlməyib, müzakirələr gedir, qızğın. İdmançılar isə gözləyir. Mən qeyd edim ki, növbəti döyüşdə bizi Qəşəm Məmmədovla Zöhra Bəzimovun qarşılaşması gözləyir. Artıq 67 kiloqramda olacaq. Aha, Arzuman Qədimov qalib gəlir bu görüşdə. Düzdür, bir qədər çox məyus oldu Turan Qafarov, amma bu idmandır. Yəni, burada məğlubiyyət də var, qələbə də var. Arzuman gəldi rəqibi ilə. Halallaşdı belə deyək, onun da sanki gözləyirdi, təbrikin gözləyirdi. Bəli, bir çəkil ərzəsində artıq döyüşümüzü qeydə qoyduq. Və bu görüş yekunlaşdı. Yaşan Məmmə, rəyiniz, nəsə sakit durmuşsunuz, sanki sizə də bir qədər deyilsə nəticə qəribə gəldi. Xeyvi Arzuman da təcrübəldir qeydə, yəni uğurlar, hakimlərin qərarına. Hörmətlə yanaşılır, hakimlərin qərarı dəyişilmir, Arzumanı təbrik edir. Fitov idmançımız gəldi artıq, ringə çıxmaq üzrədir və onun rəqibini də təvət etməyə tələsirik. O da saxlı idmançıdır. O da Vako üzrə Avropa çempionudur. Zəhra Kubuqunun üzvü Zəhra 67 kiloqram çəki dərəcəsində, low kick versiyasında Qəşəm Məmmədov, sərətçi idmançı. Olimpiya mərkəzinin üzvüdür. Vako üzrə Avropa çempionu, dünya ikincisidir və onun rəqibi ZB klubunun üzvü Zöhrab Əzimov. Vako üzrə Avropa çempionu. Zöhrab Əzimov təcrübəli kickboksumuzdur. Zöhrab Əzimov şəxsi məşqçisi. Hikmət Hacıyevdir, illərlə də onun rəhbərliyi altında məşğul olub. Hal-hazırda Türkiyədə yaşayır və orada peşəkar döyüşlərdə ölkəmizi təmsil edir. Yəni, bu yarışla əlaqədar Azərbaycana gəlib və ZV İdman Klubunun adından çıxış edir.
Kulübünden çıkış edeyim. Uğurlar. Qəşəm Məmmədov Sərhədçi İdman Kulübünün yetirməsidir. Məşqçisi Azərbaycan Əməkdar Məşqçisi Sərhədçi İdman Kulübünün zabiti Fuad Zeynalovdur. Həm Əməkdar İdman Ustası, Əməkdar Məşqçidir Fuad. Eduard da bizim tanınmış kickboxumuz. Yəni Eduardın təqdim olunmasına mənə elə ehtiyac yoxdur. Bəli, bəli. Artıq səhv etmirəmsə, üçüncü tələbəsidir ki, Eduard Məmmədov ringə çıxır. Uğurlar hər iki idmançımıza. Daha bir maraqlı görüş gözləyir bizi 67 kiloqramda. Low kick versiyası üzrə yenə görüş keçiriləcək. Yəni, qəşəm daha çox əzimkardır. Mən Zöhrabın ilk Bəli, ringin qırmızı küncündə Qəşəm Məmmədov, göy küncündə Zöhrab Əzimov yarışacaq. Zöhrab Əzimov hal-hazırda ekranlarınızdadır. ZV klubunun üzvü Eduard Məmmədovun rəhbəri olduğu klub. Beləliklə növbəti görüş başladı. Qəşəm Məmmədov və Zöhrab Əzimov arasındakı qarşılaşma. Hələ ki, daha çox əllə zərbələrə sanki üstünlüyü verirlər rəqiblər. Əlbəttə, birinci raunddur. Burada daha çox bir qədər də kəşfiyyat xarakterli döyüşün gedəcəyini gözləmək olar. Ayağa sürüşdü sadəcə olaraq Zöhrab Əzimovun, amma hər şey qaydasındadır, o mübarizəni davam etdirir. Bir qədər sanki çəkisi yəni, daha ağır görünür, çəkisi deməzdim, çəkilər eyni də daha ağır görünür rəqibindən, yəni fəallıq baxımından, cəldlik baxımından, amma görə indi bu rəqibin xeyrini işləyəcəyimi
Bax bunu qarşıdakı dəqiqələrdə yəqin ki biləcəyik. Birinci raundun son saniyələri də artıq. Yenə Zohra Bəzimov yerə yıxıldı. Ayağı sürüşdüyündən rəqiblə ikili mübarizədən sonra yerdə qaldı və artıq yəqin ki işarə veriləcək. İndi fikir verirsinizsə, sakit tərzdə görüş keçirilir. Eşəm əlim, mən bir məqamı vurgulamaq istəyirəm. Sanki Zöhra Əbəzimov bir qədər daha ağır görünür. Zöhra, yəni, istədiyimiz formada dur. Görünür, açıq-açıq görünür. Zöhra, yəni, hakim məlimlə məşq edilirdi, hikmət məlim məşq edilirdi, belə dururdu. Yəni, biraz Türkiyədə peşkar döyüşlərə çıxır. Peşkar döyüşlərində biraz. Gördüyümüz üçün Zöhrab döyüşü döyüşmür. Vurmaq lazımdır. Mən həm elə uşaq, həmcə uşaqlara təlim məşq toplantılarında. Kim vurdu, o dacaq. Bəli. Kim çox vurdu, o udur. Zərbə. Bəli. Zərbə, ancaq zərbə. Bəli. Vur, döyüş sənindir. Və əzimlə vur. Daha artıq vur, daha çox vur. Yəni, Uşaqlar arada mənə deyirlər ki, bəs o qədər vur-vur deyirsən, biz dözəmürük də. Yəni, bunu da artıq bir dənə vurdu, üç dənə rəqib adırmalısan. Hakimə seçim imkanı verməməlisən. Doğrudan da, mən sonlu ki, Qəşəm rəqibindən açıq-açıqlar üstündür. Yəni, Qəşəm bizim sonuncu dünya çempionatı finalında Rus idmançı, təcrübəli Rus idmançı ilə. Təsəvvür edin, Qəşəmlə 17-18 yaşı tamam olmayıb. Böyülə artıq finalda Rus idmançı, Rusiya kickboksunda səviyyəsi çox yüksəkdir. Yəni, hər dünya çempionatında onların çempionların sayını saymaq olmur, o qədər aparlar. Və bu Qəşəm birinci raundda 2 dəfə nakdauna düşdü. Çox belə, yəni, döyüşət də sağlıq. Qəşəm ondan sonra Rus idmançını İdmançı 5-ci künc axtarırdı. O qədər əzimlə müqarizə vardı. Yəni, bu da ki, istəyin nəticəsidir. Dözümlülüyün nəticəsidir. İlk round yekunlaşıb. Təbii ki, özünüz də gördünüz görmətli tamaşaçılar. Sərəkçi İdman klubunun üzvü Qəşəm Məmmədov daha fəal idi, daha yaxşı döyüşürdü rəqibi ilə müqayisədə. Sonra Əzimov sanki doğrudan da Elşən Bəlimdə dediyi kimi bu görüş üçünə tam hazır deyil, əvvəlki formasında deyil və indi növbəti round başlayır artıq, ikinci round. İkinci raundunda artıq ilk dəqiqəsi yekunlaşmaq üzrədir. İndi Qəşəmin daha bir yaxşı ayaq zərbəsinin şahidi oldu. Dayanmadan rəqibin üzərində getməyə çalışır. Bir qədər artıq yorulduğu da hiss olunur Zöhra Bəzimovu. Yəni, görək o, üçüncü raundda ümumiyyətlə rəqibin bu təziqinə tap gətirə biləcəkmi? Yoxsa, yəni, vaxtından əvvəl də bu görüşün başa çatması mümkündür əslində. Yəni,
Çox əzimkar idmançıdır Qəşəm Məmmədov və təzyiqi getdikcə artırır, zərbələri artırır. Rəqibinə sanki nəfəs dərməyə belə imkan vermir. Qadağan olunmuş hərəkətlə bağlı xəbərdarlıq edildi Qəşəm Məmmədova. Yenə baş arxasına, boyuna, boyun nahiyəsinə zərbə vurmaq olmaz. Yenə xəbərdarlıq. Hakim Qəşəm Məmmədova növbəti bildirişini etdi ki, belə hərəkət etmək olmaz və görüş davam etdirilir. Qəşəm yenidən rəqibini ringin küncünə doğru sıxışdırır. İkinci round yekunlaşdı artıq. Zorabın fiziki durumu imkan vermir döyüşmə. Bəli, bəli, imkan vermir. Yəni açıq-aşkar görünür. Yəni bu da yani Zorovun üzerinde işlemeyi daha çok məsləhət görürler. Ve ben elbette ki bundan sonra nəticə çıxardım bu döyüşdən sonra. Görürsünüz, Qəşəm istediği vaxt sürəti artıra bilir. Tempo artırır, bəli. İstediği zərbələri vurur. Fiziki durumu imkan veren daha hazırlıqlıdır. 2021'in sonuncu dünya ikincisidir. Yani bu balaca şey deyil. Həmçinin Avropa, gənclər arasında Avropa birincinin qalibi deyil. Qəşəm daha çox, yəni Qəşəmdən daha çox şey gözləyir inşallah gələcəkdə. Mən bayaq qeyd elədim, yarışın ilkin final mərhələsində biz gənc və yeni yetmələrin deyərdim ki, böyüklər arasında qələbələrini şahid oldu. Özdə ki, yüksək belə üstünlüklə, yəni adi xal mübahisəsiz üstünlüklə, mübahisəsiz. Və yenə üçüncü raundda çox möhtəşəm başlayır. Yəni, Qəşəm daha çox ayaq zərbələri vurmalıdır Zorova. Amma hələ ki, biz daha çox əllə, qolla vurulan zərbələri görürük. Yəni, bu da ki, Zorovun ustalığıdır. Zorov onu, o döyüşü, o üsluba gətirdi. Zorov gətirdi o üsluba. Zorov ustalığın var, amma fiziki durumu imkan verilir. Fiziki durumu yaxşı olsaydı, daha effektli zərbələr vurardı. Əslində, Qəşəmin boyu da hündürdür rəqibində. Yəni, Zorab onu imkan vermir, həmin istədiyi döyür. Zorabı mən qeyd elədim, ustalığı yüksəkdir. Bak, görürsünüz, rəqibə psixoloji təsir edir, başıma arxadan zərbə edirsən, vurursan. Və rəqibin zərbələrin havada istədiyi məsafədə saxlaya bilir. Amma Qəşəmin boyu hündürdü, o boy üstünlüyü əzində böyük amildir boksda, kickboksda istifadə etməlidir sadəcə. Zorab kimi idmançı ilə çox çətindir belə üstünlərdən istifadə eləmək. Amma Qəşəmin zərbələrində daha çox effektivlik hiss olunur. Mənə gəlir ki, yaş fərqinin də təsiri var, Eşəm bəlim. Yəni, Qəşəm daha gənc idmançıdır, onun da müəyyən təsiri olmalıdır. Elədir, Qəşəm bu illəri, rəsmi olaraq bu il keçir böyülə arasında. Amma Qəşəm 17 yaşı olanda pandemiyada dünya üçüncüsü oldu. Və görüş yekunlaşır. Daha bir qarşılaşma başa çatdı. 67 kiloqramda low kick üzrə. Yəni Zorova ustalığı məncə kifayət eləmədi. Zorov daha fiziki durumu ilə daha çox məşğul olmalıdır gələcək. Sonrakı bəşlərdə.
Bəli, Eduard Məmmədovun klubunun üzvüdür. Zöhrə Bəzimov sələtçini təmsil edən, sələtçi Olimpiya İdman Mərkəzini təmsil edən Qəşəm Məmmədovla mübarizə aparırdı indi. 67 kiloqram çəkilir. Artıq yekun nəticəni gözləyirik. Daha bir qarşılaşmamız başa çatdı. 2 çempion üzrə gəlirdi. 2 titul idmançı üzrə gəlirdi və görə indi bu döyüşün qalibi kim olacaq? Görən bu döyüşün qalibi Alman kim qazanacaq? Diqqət izləyirik. Sərətçi Olimpiya İdman Mərkəzinin təmsil edən Qəşəm Məmmədov 67 kiloqram çəki dərəcəsində Azərbaycan çempionu adına layiq görülür. Təbrik edirəm Fuad müəllim, Qəşəm Məmmədov. Gözləndirdi onsuz da. Yəni əvvəlcədən də hal-hazırki vaxtda Qəşəm daha güclüdür. Yəni bəli, indiki məqam bəli. Daha hazırlıqlı. Bu gün. Bu gün daha hazırlıqlı. Bəli. Zöhrab daha çox fiziki durumu ilə məşğul olmalıdır. Yəni biz indi Bəhram Rəcabzadə dünya çempionu, böyük peşəkar Qran Prilərinin qalibi Bəhram Rəcabzadə dəvət olunur. Onun rəqibi Məhəmməd Mənəm, mənəm Türk, önümə gələn hürk Danışam indilə, hər gün bir hilə Bərkiyə qadağalarım, doğrana dilim ili ilə Mənəm burada sahibi mülkətim, türkdür qanım Türk Yer üzündə kul mənəm, düşmanıma qul mən Nəsimi kəmanından bıraxdığı o tir mənəm, tir mən Qırmızı gözlərim çalxalayıb salaram bura toz, toz duman mən Vermərəm aman mən bir bax heybətə Tanınaram qeyrətə Bağlayam zalətə Babək kimi doğranamaya cüzarətə Düşəmə gəl zarətə Mübarizəm tək başıma yıxını səqənimə Əlimlə verəm vətənə paytəni Mən öncədən bir ki çoxunu bəliyərəm Boyanam qana türkümü məliyərəm Mayaq olcu qurtlar rəqs eləyir Yer gəlir gəng eləyir Əlim tüfəngimə Kim gəlir cəngimə Poladaşım o cənginə Hə köygəmə hürkür Özüm qorxuya hürkür Mənim elimdir türküm şükür Şükür bükür bükür Yırtıcı ələmin vaxtıdır Artır qədəmin mədəmin Bəli çox maraqlı tərzdə gəldi Bəhram Rəcəbzadə Altın Qurt İdman klubunun üzvü Və indi onun rəqibini Gəlin təvət edək Bəli indi proqramda bir dənə dəyişiklik edildi 91 kiloqramdan yüksək Maksimal çəkidə indi 91-dən yuxarı belə götürək Bəli ən maksimal çəki Bəli Bəhram Rəcəbzadə, bəyək onu mən qeyd elədim, təcrübəli, dünya çempionu, Avropa ikincisi, Bako, peşəkarlar arası Qran Pri turnirlərinin qalibidir Bəhram. Altın Qurt özünün təsis etdiyi klubu təmsil edir. Hal-hazırda bizim tanınmış məşqçimiz Çingiz Evvazov rəhbəri altında məşğul olur. Bəli, təcrübəli məşqçimizi də ekranlarda görürsünüz. Çingiz Evvazov, bəli. Azərbaycan əməkdar məşqçisi, əməkdar idman xadimidir Çingiz müəllim. Bir çox kickboksçuların yetişməsində böyük əmək olub və kickboksun inkişafında onun fəaliyyəti danılmazdır. Yəni, çox böyük tövbələr verib kickboksumuza. Bəli, onun rəqibi Məhəmməd Fazarmanidir. İran əsirli idmançımız hal-hazırda ringə çıxmağa hazırlaşır. Bir daha istərdim bizim idmançımızın
titullarda diqqət yetirək. Söhbət Bəhram Rəcəbzadədən gedir. Altın Qurt İdman Klubunu təmsil edir. Vaka üzrə Dünya Çempiyonatının mükafatçısı rəqibi Məhəmməd Xazarmani ilə qarşılaşacaq. Son hazırlıqlar gedir. İdmançılar artıq qeyd edək ki, Bəhram Rəcəbzadə ringdə idi və onun rəqibi Göykücüdə mübarizə aparacaq. Məhəmməd Xəzərmani də artıq ringə çıxdı. Və birinci round maksimal çəkidə döyüş başlayır və dərhal Məhəmmədin əla bir ayaq zərbəsini izlədik, düzünə bir ayaq zərbəsi, low kickdə keçirilir, bədənin bütün hissələrini ayaqla zərbələr endirməyə imkan verilir. Zaten seçək görüşdür ki, məhz low kick üzrə döyüşləri izləyirik. Bir daha xatırladaq, qırmızı küncdə, qırmızı əlcəkdə Məhəmməd, ya daha doğrusu Bəhram Rəcəbzadə və göy əlcəklə qara şortda mübarizə aparan Məhəmməd Xəzərmanidir. Hər ikisi fiziki cəhətdən çox yaxşı hazırlıqlı idmançıdır. Birinci round ən qədər bərabər səviyyədə və daha çox taktiki cəhətdən eyni səviyyədə keçdi. Sakit tərzdə rəqiblər bir-birlərinə yanaşırlar, müəyyən pauzalar tez-tez olur. Bu da həm çəkinin daha ağır olması, həm də idmançıların hələ bir-birini tanımaq istəməsi ilə, bir-birlərinin taktikalarına bələd olmaq istəmələri ilə əlaqələndirirdim mən bunu. İlk rounddan sonra İkinci round başlayır. İş
işare verildi artık. İndi yenə sanki indi təzdə başlayır idmançılar ikinci raundda döyüşə. Yəni vaxt keçdikcə yəqin ki biz onlardan fəallıq görəcəyik. Ayağındakı qoruyucu vasitəni düzəltmək üçün hakim kənara çəkilməsini istədi Bəhram Rəcəbzadənin. Hər şey qaydasındadır, artıq görüşü davam etdirmək olar. İran idmançısının bir neçə ayaq zərbəsindən sonra açıq döyüş başladı. Yaxın məsafədən, çox yaxın məsafədən zərbələr indirməyə başladılar rəqiblər bir-birlərinə. Ayağla zərbə indirmək istəyərkən müdafiədə də boşluq bıraxdı Xəzərmani. Down qeydə alınır bu görüşdə. Məhəmməd Xəzərmani knockdown-a düşdü. İki xal silinir knockdown-larda. Bu məlumatı da diqqətinizə çatdırmağa vacib bilirəm. Və yenə ringin küncünə doğru sıçdırmağa cəhd edir rəqibini. Buna da nail oldu Bəhram Rəcəbzadə. Və artıq real üstünlüyü var fikrimcə Rəcəbzadənin. Maksimal çəki dərəcəsindəki döyüşü izləyirik hal-hazırda. Round yekunlaşır. İkinci round. Aha. Hakim sonda daha bir fal verdi fikrimcə Rəcəbzadəyə. Öz məşqçisi də həyat yoldaşıdır. Qadın idmançılar arasında Azərbaycan çempionu olub bu yarışda. Xəzərmani bir qədər çətin vəziyyətə düşdü. İkinci raundda nakdauna düşdü. Bir qədər rəqibdən çox sayılı zərbələr buraxdı. Və üçüncü raundda təbii ki, çox diqqətli olmalıdır. İstənilən halda yenə onun rəqibi Rəcəbzadə təzyiqi artıracaq. Rəqibin üzərində gedəcək, artıq bu görüşü qələbə ilə başa vurmaq üçün son addımlarını atacaq. Buna görə də yəni, onun rəqibi də çox diqqətlə mübarizə aparmalıdır. Və üçüncü round başlayır. Yenə həm əl, həm də ayaq zərbələri ilə rəqibin üzərinə gedir Bəhram Rəcəbzadə. Bu görüşdən sonra 75 kg çəki dərəcəsində low kick üzrə
Tip növündə iki məşhur idmançı Ramal Aslanovla Elşad Şahbazovun. Təbii ki, Ramal Aslanov burada daha çox diqqəti cəlb edən idmançılarımızdandır, məşhur idmançılarımızdandır və həmin görüşü izləyəcəyik bu qarşılaşmadan sonra. Rəqibin zərbəsini dəf edib, əks həmlə indirdi. Gördüyünüz kimi temp xeylə düşüb. Əslində bu raundda idmançıların daha çox fəallaşması gözlənilirdi. Amma hiss olunur ki, Bəhram Rəcəbzadə həm öz üstünlüyünü qorumağa çalışır və rəqibi də fəallaşmağa imkan vermir. Yenə rahatça əllə qolla zərbələrini vurmağa çalışdı. Akrobatik kullanışda bir ayaq zərbəsi də alınmadı indi İranlı idmançının, Xəzərmaninin. Və son saniyələrdə artıq bu görüşdə ehtimallar da belədir ki, Bəhram Rəcəbzadə bu görüşdə qalib gəlməyə çox yaxındır. Daha bir zərbə. Hakim düzdür. Xəbərdarlıq edir. Amma dərhal düzünə indi rəqibin qarın nahiyəsinə zərbə indirdi və bununla da görüş yekunlaşdı. Bu döyüşdə son zərbə oldu. Xeyr, hələ ki davam edir vaxtı, başa vurmayıblar hakimlər. Yalnız indi. Həmin o işarə gəldi və görüş yekunlaşır. Bəhram Rəcəbzadə, yəni istədiyimiz, yəni Bəhramı istədiyimiz formaya salmalıyıq İslam oyunlarına. Mən qeyd edirəm ki, biz iyulun 10-da Amerikada keçiriləcək dünya oyunlarına baxsan, Bəhram lisensiya qazanıb, axırıncı dünya çempionatında 8-liyə düşdü. Bəhram orada 4-1 finalda burnu əzildi və döyüşdə biraz hakimlər haqsızlıq edirlər. Bəhram oradan medalsız qayıtdı 2020 dünya çempionatına. Amma Bəhram bizim ümid verilən kickboksumuzdur və ağır çəkidə bizim dünya rayonlarında bayrağımızı dəfələrlə yüksəklər Bəli, şək şübhəsiz qalib gəldi, gözləndirdi onsuz da Bəhramın qələbəsi. Amma hətta Elşən müəllim, amma tam onun formasından deyəsən tam razı deyil. Bəhrəmin döyüş hüququdur. Yəni Bəhrəmlə biz bu yarışdan sonra bizim 2 aylıq İslam oyunları ilə əlaqədar 2 aylıq təlim məşqlarımız olacaq və bu təlim məşqlarımızı ölkəmizin müxtəlif bölgələrində keçiriləcək. İstədiyimiz formaya uşaqları mələyəlidir ki, avqust ayının ilk 10 günündə istədiyimiz formanın idmançılarını üçün ala biləcək. Gecəmizin ümduzunu qarşılamaq üzrə yardım. 75 kiloqram çəki dərəcəsində daxili işlər nazirliyi bizim ən məşhur idmançılarımızdan birindir çıxacaq. Bəlkə də Azərbaycan idmanlarında ilklərdən dediyim ilklərdir. Federasiya rəhbərliyində təhsil olunan idmançımız. Federasiyamızın birinci vitse-prezidenti. Dünya Avropa çempionu. Böyük Grand Prix turnirlərinin qalibi dəfələrlə Azərbaycan çempionu Ramal Aslanov. Çox təcrübəli Ramal Aslanov. Yəni həm rəhbər istidir, həm də idmançı. Kariyerasında ləki davam elətdirir bəzi. Doğrudan da dünyada nadir anlarda baş verən bir hadisədir. Kickboksimizin haqqı Azərbaycan Kickboks Federasiyasında özəlliyi budur. Yəni gənclərə yer verilir. Yəni Adil müəllimin, Orxan müəllimin rəhbəri altında gənclər daha çox önə çəkilir. Amma paralel olaraq təcrübəli idmançılarımız da karyerlərini davam etdirirlər. Ramal sonuncu dünya çempionatında bizdə 2000-də finalda yəni açıq-aşkar məğlub elədilər və ondan sonra yəni Ramal orada da bir kendisi imza attı. Fair Play mükafatını aldı Bako rəhbərliyi tərəfindən. Dünya Kickboks Federasiyası rəhbərliyi onu Fair Play mükafatını təqdim elədi.
Varamalı. İkinci dünya çempionluğunu belə vaxtı təsdiq elədilər öz səhvləriylə. Və orada göstərdilər ki, Ramal yarışın, yəni qaydalarında tam döyüşdü. Qalib gəldi, vermədilər finalda. Ramal Aslanov şəxsi məşqçisi Hikmət Hacıyevdir. Bəli, Ramal Aslanov Dinamo İdman Cəmiyyətini təmsil edir. Onu da xatırladaq. Eşad Şahbazov isə sənətçi Olimp İdman Mərkəzini təmsil edir. Eşad Şahbazov yəni bizim yəni gənc belə deyə də perspektiv kickboxçularımızdandır. Şəxsi məşqçisi Fuad Zeynalovdur. Dövlət Sərhəd Xidmətinin zabiti. Eşadın da perspektivi böyükdür. Eşad Ramal kimi idmançılarla döyüşüb özünü sübut eləməlidir. Yəni burada yenə biz təcrübənin gəncliyi ilə mübarizəsini izləyəcəyik. Ramalın da hazırlığına baxacaq. Yəni Ramal görək fiziki durumu necədir, taktiki durumu necədir, texniki. Beləliklə idmançılar hər ikisi hakimin, ring hakiminin yanındadırlar və başlayır görüş. Hər iki idmançıya uğurlar. Ramal Aslanov göy əlcəklə, daha doğrusu Ramal Aslanov qırmızı əlcəklə, Elşad Şahbazov isə göy əlcəklə mübarizə apar. Low kick üzrə yenə biz bu növ üzrə döyüş izləyirik. Mən tamaşaçılara xatırladım ki, bu zərbələr vuranda dəqiq zərbələr hesabı alınır. Elşad biraz konkret zərbələr vurmalıdır. Bu, yəni, bu ayaq yerdədir. Yəni, bu və Elşad biraz görək, nə? Maraqlı döyüşün. Düzdür, bir qədər boyu hündürdür Ramaldan Elşadın. Amma bu, təbii ki, belə təcrübəli idmançıya qarşı ciddi bir üstünlük sayıla bilməz. Maraqlı döyüş izləyici, maraqlı döyüş. Ramalın çox ağır əl zərbələri var. Elşadın da ağır ayaq zərbələri var. Bəli, görürük ki, o ayağı ilə elə çalışır ki, rəqibini çox da yaxına qoymasın. Yaxına qoymasın. Yaxın düzgün taktika seçib. Görək bunu nə vaxta kimi saxlaya biləcək. Yaxın məsafədə Ramal çox təhlükəlidir. Mən belə başa düşdüm də oradan da sizin də dediklərinizdən belə anlama olur ki, Ramalı əgər yaxın məsafəyə buraxsa çox təhlükəli olar Elşad Şahbazov üçün. Bəli, iki round bitdi. Nə demək olar birinci round haqqında? Mara 2 dəqiqənin necə keçdiyini də yəni çox maraqlı hiss eləmədik. Bəli. Ramal yəni qələbə çalmasını daha çox hücum eləməlidir. Yəni bərabər döyüş getdi. Kiminsə hansı üstünlüyə malik olduğunu daha doğru söyləmək. Məyənləşdirmək biraz çətindir, bəli. Onu hal-hazırda ekranlarımızda Elşad Şahbazovu gördük. Bu da Ramal Aslanovdur. Azərbaycanın ən titullu kickboxçularından biri. Eyni zamanda da federasiya rəsmisi. Yəni Vakva versiyasında bizim ən çox medal qazanan idmançımızdır Ramal. 4 dünya finalı döyüşüb. 4 dünya finalı. 2015, 2017, 2019, 2021 dünya finallarını döyüşüb. Sərəkçi İdman Klubunun üzvü olduğu bilinir. Elşadın ona çox böyük dəstək var, fikir verirsinizsə. Öz evində döyüşür. Bəli. Ramal Aslanov fəal başladı bu raunda.
Yani Ramal'ın döyüş lubu budur. Ramal böyle bir döyüşte formada döyüşmeldi. Çok gergin bir mübarizə gedir ikinci raundun əvvəllərində. Eşat yaxın döyüşe koymamalıdır Ramalı. Yaxın döyüş Eşat'a çok ağır olacak. Bunun için de o daha çok ayağı zərbələrindən istifadə etməlidir. Ama elə ki biz bunu çok görmürük. Yani cəhd göstərir. Yani Eşat'ın zərbələri düzdür, vurur. Tamaşaçılar alqışlayırlar. Gözəl zərbələr vurur. Daha çox xala işləmədi Eşat. Əlin üstündən dəyir, dirsəyin üstündən dəyir. Bunlar sayılır. Eşat daha çox aşağıdan low zərbələr vurmalıdır. Xal üstünlüyü çox açın. Ramal çox hiləgərcəsinə döyüşür. Xalın, mən deyərdim. Xalın yığdı girdi yaxın döyüşə. Bəli. Bax yenə xalın yığdı girdi xa yaxın döyüşə. İkinci raundda yekunlaşır. Ramal özü də xalın sayır. Görürsən özü bilir ki xalın normaldır. Eşadın fiziki durumu da yoxlanılacaq indi yəni burada. Yəni Ramal daim Elşadı gərginlikdə saxlamalıdır qələbə qazansın maksın. Daim gərginlikdə saxlamalıdır. Maraqlı anlarını izləyirik elə ki ikinci raundun təkrar kadrlarda. Da Elşadın zərbələri hamısı əlcəydən görürsünüz. Elşad daha çox xala işləməlidir. Bəli. Yəni demək olar ki zərbələrinin bir çox hissəsi qeydə alınmır. Amma vurur. İstəklidir, istəklidir. Daha çox biraz da ağırlı döyüşsə Elşad nəsə bir şey ortaya qoya bilər, belə deyək də. Rəqabət. Bəli, bəli. Amma Ramal kimi idmançı ilə belə döyüş-döyüşmək ilə Elşadın Fuad müəllimin uğurudur. Üçüncü round. Baxaq. Öz istədiyinə böyük ölçüdə nail olur fikir verirsə Ramal Aslanov. Yəni Ramal Elşad da çox böyük müqavimət göstərir, çox. Yəni Ramal Ramalın axır Ramala son illərdə belə bir müqavimət göstərən idmançımız olmamışdı. Belə bir rəqabətin olması çox sevindiricidir. Ramal Aslanov öz hərəkətləri ilə psixoloji cəhətdən də təsir göstərməyə çalışır rəqibinə fikir verirsinizsə. Hər zərbədən sonra, müəyyən zərbələrdən sonra rəqib tutur, Ramal göstərir ki, yəni xal qazanmışam, bunu bir üzə verməyə çalışır. Ramal gördüyümüz kimi ancaq rəqibin qarın hissəsinə zərbələr edir, qarın müdafiəsini yarmaq istəyir. Bəli, daha bir neçə zərbə izlədik biz Ramal Aslanovdan. Yəni, iki aylıq təlim məşq toplantılarında daha çox Ramalın biz fiziki durumla fikir verəcəyik. Amma Elşad da çox, çox yaxşı təsir başlayır. Bizim xronometrajda son 27 saniyədir.
dəqiqələr azaldıqca Elşad yaxın döyüşdə zərbə vurmalıdır. Daha çox Bəli. Ramanın zərbə atmasına imkan verilir. Dəqiqələr azaldıqca gərginlik də artır bu görüşdə. İndi işarə gələcək artıq. Bir qədər yorğunluq da hiss olunur, xüsusilə Ramalda. Bəli, görüş yekunlaşdı. Ramal fiziki hazırlığın daha çox məşğul olmalıdır. Yəni, Ramal bu yarışa hazırlıqda çox məşğul olub, yarışın hazırlığında. Biraz ofis işləri Ramalı biraz azaltmalıyım. Amma ki, Ramalın üstünlüyü hiss olundu. Yenə hakimlərin qərarına baxa. Elşad da təbrik edir. Zeynalov da təbrik edir. Ramala mən deyirəm, son illər belə bir müqavimət göstərən idmançımız çıxmamışdır. Döyüşlərdən biri. Hamını rəncə aldı mı? Bəli görəm. Bu çəkin ərəcəsində. 75 kilogram çəkin ərəcəsində. Qalib. Kim olacaq? Rama Aslanov. Alim Nəbiyev dəvət olunacaq. Tanınmış kickboksu. Ulduzu belə deyəm. Peşəkar ringlərin ulduzu Alim Nəbiyev. Full kontakta, yəni növbəti çəki dərəcəsində olan idmançılarımızı dəvət edə bilərik. Yenə də low kick versiyası üzrə görüş izləyəcəyik. Final görüşü izləyəcəyik. 71 kilogram çəki dərəcəsində idmançılarımızı dəvət edək. Qırmızı köç VAKO üzrə dünya ikincisi Qızıl Əncə İdman Kulbunu yetirməsi Rəhim Əliyev. Dəyişiklik oldu. Digər çəki dərəcəmizi dəvət edək. Ondan sonra 71 kilogramdakı idmançıların döyüşünü izləyəcəyik. Daha bir maraqlı və dünya şöhrətli idmançımız bugün bizimlədir və onun yarışını izləyəcəyik. Full kontakt versiyasında 81 kilogram çəki dərəcəsində. Peşəkar kickboksu. Bəli, artıq peşəkar tərzdə kickboksla məşğul olan dəfələrlə dünya və Avropa çempionu Alim Nəbiyev Zabit Səmədovun rəhbəri olduğu döyüş klubunu klubu təmsil edir Alim Nəbiyev. Onun rəqibi isə Elmar Abdullayevdir. Alim Nəbiyev ekranlarınızdadır. Ringin qırmızı küncündə mübarizə aparacaq. Thank you.
Digər idmançımız da gəlir artıq. Bu döyüşü də təcrübəli referimiz Samir Rızayev, beynəlxalq dərəcəli hakim idarə edəcək. Alim Nəbiyev bizim çox təcrübəli döyüşçülərimizdən biridir. Bu görüşün aşkar favoritlərindəndir. Görüş başlayır. Kırmızı geyimdə, kırmızı əlcəkdə Alim Nəbiyev və göy küncdə göy əlcəkdə Elmar Abdullayev. Daha bir 3 raundda maraqlı bir mübarizənin şahidi olacaq. Artıq 2 saata yaxındır ki, bizim kickboxing üzrə Azərbaycan çempionatının qala gecəsi final döyüşləri keçirilir və bu döyüşləri, biz bu qarşılaşmaları İdman TV-də sizə canlı yayımda təqdim edirik. Və qeyd edim ki, Elmar Abdullayev Pərviz Abdullayevin rəhbəri olduğu Kobra İdman Klubunu təmsil edir. Bizim iki məşhur idmançımızın rəhbərliyi etdiyi klublarının nümayəndələridir. Yəni, həm Pərviz Abdullayev və Zabit Səmədovu tanıtmağa ehtiyac yoxdur. Dünyaca məşhur Azərbaycanlı idmançılar. Nəinki Azərbaycanda, Avropada, dünyada onları çox yaxşı tanıyırlar. İndi Elmar Abdullayev rəqib üzərinə hücuma keçmişdi. İnamla müdafiə olundu Alim Nəbiyev. Çox yaxşı təsir bağışlayır. Adlı sanlı rəqibinə qarşı heç nədən çəkinmir. Onun üzərinə getməyə çalışır. Həm ayaq, həm də əl zərbələri ilə rəqibinə müqamət göstərmək istəyir. Full kontakta, gördüyünüz kimi, full kontakta şalvarla, İdman şalvarları ilə mübarizə aparırlar, low kickdən fərqli olaraq. Qeyd elədi, Alim Nəbiyev, yəni çox dünya ünlü kickboksçudur. Alim Nəbiyev peşkəş döyüşlər, kabir qaydalarında döyüşür. Yəni full kontakt döyüşmək Alim üçün biraz çətinlik yarada bilər. Çətinlik yaradır. Yəni, biz məşqlərimizi davam eləyəcəyik. Və Alim indi həmin döyüş üslubunu tutandan sonra döyüşəcək. Rəqibi də ona yaxşı müqavimət göstərir. Yəni, rəqibin açanından, tutulundan çəkinmədiyini göstərir. Bəli, elə iki raundda biz bunu açıq-açıq gördük. Yəni, çəkinmədən rəqibin üzərinə gedirdi. Həm əl-qol zərbələri, həm ayaq zərbələri ilə. Görək, indi adaptasiyadan çox şey asılıdır. Birinci raunddan sonra, mənə gəlir ki, Alim Nəbiyevdə müəyyən qədər artıq döyüşün üslubunu özü üçün Alimə bir aydınlaşdıracaq. Çox vaxt bu dünya arenalarında professor deyirlər. Alim ustadır. İndi görək Alim rəqibdən nə öyrəndi, nə bildi. Bu rahatlarda. Bəlkə də 3 round döyüşüb öz ritmini tutmaq istəyirində. Bu Alimin seçim. İndi daha dəqiq görəcəyik. Bundan sonra Rəhim Əliyev protokolda bizim low kick üzrə iki döyüşümüz qalıb low kick üzrə və iki döyüş də full kontakta keçiriləcək. Bunlardan biri 81 kiloqramda, digəri 60 kiloqramda, low kickdə isə 71 və 81 kiloqramda olacaq.
Növbəti döyüşdə Rəhim Əliyevlə Ruslan Nağıyev arasında olmalıdır 71 kiloqramda bu döyüşdən sonra. Alim yəni alim döyüşü izləyənlər bilər, alim çox daha çox knockdown-a saldı indi rəqibini belə gördünüz kimi. Özü də fikir verir. Vaxt itirmir. Məşqindən qalmır. Məşqindən qalmır. Aha. Vaxtından əvvəl deyəsən. Yəni istədi Ramil yəni gözlənilməyən zamanda gözlənilməz zərbə endirən idmançılardan da. Bəli, bəli, alim. Yəni siz dediyiniz kimi o professor ləqəbini doğrultdu əslində. Və döyüş vaxtından əvvəl yaşanır. Hakimlər lazım bilmədilər ikinci raundda. Yəni idmançı özü də fizikasının normal olmadığını gördü. Klubun təmsil edir. Kobra Pərvizin, Pərviz Abdullayevin klubudur. Pərviz də bizim tanınmış ki, boksumuzdur. Və dünyaca tanınmışdır. Artıq onun çoxlu pərəstişkarları var. Zabit Səmədov Səmədov klubunu təmsil edir. Alim Nağıyev, Zabit Səmədov da artıq idmandan çox, daha çox filmlərdə tanınan bir simamızdır. Azərbaycan simasıdır. Təbrik edir Alimi. Və Alimi də İslam oyunlarında ölkəmizi təmsil etmə hüququnu qazandı. Bəli, bir qədər öncə biz anonsun vermişdik bu görüşün. 71 kiloqram çəki dərəcəsində low kick versiyasında görüş. Baku üzrə dünya çempionatının gümüş mükafatçısı Rəhim Əliyev Qızıl Əlcək klubunu təmsil edir. Onun rəqibi isə Ruslan Nağıyevdir. O da Zabit Səmədov. Zabit Səmədovun klubunu təmsil edir. Artıq ikinci idmançıdır ki, Zabit Səmədovun klub adından kickboks üzrə qala döyüşlərdə çıxış edəcək. O da müxtəlif beynəlxalq yarışların qalibidir. Ruslan Nağıyevlə söhbət gedir. İdmançı və xatırlıların qalibi Zabit Səmədov idman klubunun üzvü Ruslan Nağıyev. Xeyriylə artıq döyüşün iştirakçıları ringdədir. Qırmızı əlcəkdə Rəhim Əli Thank you.
Belki de görüş başlayır. Bir daha idmançıları təqdim edeyim. Çok maraqlı bir döyüş gözləyir bizi. 71 kilogramda kırmızı əlcəkdə, qara şortda Rəhim Əliyev və onun rəqibi Ruslan Nağıyev. O göy əlcəkdə yarışır. Ruslan Nağıyev Zabit Samadov qrupunu təmsil edir. Ruslan bizim kabir döyüşçümüzdür. Rəhim sonuncu 2021-ci il Dünya Çempionatının gümüş mükafatçısıdır. Və Rəhim də həmin çempionatda qabırğasından zədə olduğuna görə biz məcbur olub döyüşü saxladıq. Yəni Rəhim real namizədlərdən biridir. Yəni amma Ruslanın da təcrübəsi var, ağır ayaq zərbələri var. Rəhimin ağır əl zərbələri olduğu kimi Ruslanın da ayaq zərbələri ağırdır. Amma Ruslan bu ayaq zərbələrindən daha effektiv istifadə eləməlidir. Ayaq zərbələri daha çox low zərbələr vurmalıdır. Ruslan Rəhim gördüyümüz kimi bütün zərbələr, Ruslanın vurduğu zərbələr Rəhimin ancaq müdafiə xarakterli hərəkətlərinə dəyir. Dirsəkdən yuxarı zərbə sayılmır. O Rəhim xalın yığdı. Təcrübəli idmançılar həmişə daha çox belə edirlər. Öz xallarını yığırlar və özlərini daha rahat aparırlar ringdə. Bəyək Ramalın döyüşündə biz sizinlə baxanda qeyd edirdik. Ramalın zərbələri daha çox hakimlər üçün zərbə vurur. Elşad Ramaldan daha çox üstündə, Elşad Ramalı daha çox üstlənməlidir, üstünə gedməlidir. Rəhim fiziki hazırlığı da normal, gördünüz. Uşaqlar dünənləri hərə iki döyüş döyüşüblər gün ərzində. Bu gündə, yəni fiziki durumlarının belə olması adama xoşdur. Bəli, yəni bir məşqçi olaraq mənə şəxsən çox xoşdur. Və yəni artıq belə deyək də bu mübarizələrə öyrəşiblər. Gərgin döyüşlərə hazırlıqlıdırlar. Yəni bu çox əslində mühüm bir şeydir. Mühüm bir amildir. Və biz daha çox bunların indi biz burada məşqçilər mən qrupuna da demişəm baxışlar eləsinlər. Bu idmançıların daha çox hansı xüsusiyyətləri üzrə daha çox işləyək bundan sonra. Yəni bizim İslam oyunları qabağı təlim məşq toplantıları vaxtı. Daha çox hansına fikir verir və bundan sonra biz qeyd elədik. Bu yarışdan sonra bizim İkinci raundda mübarizə davam edir. Rəhim Əliyev ilk raundda da daha yaxşı təsir bağışlayırdı. Çox rahat, sakit döyüşür, sakit mübarizə aparır. Öz gücünə, qüvvəsinə sanki çox arxayındır. Bir qədər boyca hündür olsa da rəqibindən Ruslan Nağıyev, amma yaxın məsafədən təbii ki, Rəhim Əliyev əgər rəqibinə yaxınlaşanda, yəni yaxın məsafədən döyüşərsə çox təhlükəli alınır onun zərbələri. Dəyiq zərbəsinin şahidi oldu. Bir çox zərbələr sanki boşa gedir, amma aralarda təbii ki, sərt olanlar da var. Necə ki, indi biz
Ruslan Nağıyev'dən belə bir zərbəni izlədik. İkinci round yekunlaşdı. Zabit Səmədov döyüş klubunu təmsil edir. Ruslan Nağıyev hal-hazırda da ekranlardan gəlir öz məşqçisi ilə birlikdə. Çəki dərəcəsindən sonra kiloqramda Ramiz Məmmədovla Emil Ümmətov arasında görüş olacaq. Daha sonra 81 kiloqramda Elcan Alkişiyevlə Rauf Gəraizadə ringə çıxacaqlar. Onsuz da cəmi 3 görüş qalıb. Görüşün də 3-cü raundunu izləyirik. Mən qeyd edeyim, bu Rəhimlə Ruslanın döyüşü, Rəhimlə Ruslanın döyüşü. Kickboxingə yeni başlayan Ruslanın döyüşü, kickboxing'a yeni başlayan bizim idmançılar üçün bir növ dərslik kimi deyim, necə deyim. Yəni bu döyüşə daha çox uşaqlar öyrənə bilərlər. Kickboxing'in yəni incəkləri ilə daha çox məlumatlı ola bilərlər bu döyüşə baxıb. Və Rəhimlə Ruslanın döyüşü mənə yəni bir məktəbdir. Kickboxing'in məktəbini göstərirlər. Bəli, bu görüş yekunlaşdı, hörmətli tamaşaçılar. Hal-hazırda qalib elan olunacaq. Rəhim Əliyevin təbii ki, şansları daha çoxdur. Təcrübəli Rəhim Əliyevin. Rəhim Əliyev bu Azərbaycan çempionatının qalibi olur. Qızıl Əlcək klubunun sahibi və öz aktivinə Azərbaycan çempionatının qızıl medalını yazdırmağı bacardı. Təbriklər idmançımıza, təbrik edirik Rəhim Əliyevi və təbii ki, Ruslan Nağıyev ruhdan düşməsin. O da finala layiq döyüşdü, amma təbii ki, idmanda bir qalib olur və o da bugün Rəhim Əliyevdir. Bəli, 60 kiloqramda döyüşün iştirakçıları indi ringə dəvət olunurlar.
4-3-3 olan idmançımızı da ringa dəvət edəcəyik. Daxili İşlər Nazirliyi İdman Cəmiyyətinin daha bir idmançısı. Vako üzrə, dünya və Avropa üzrə. Məliyevin döyüşü haqqında kifayət qədər danışa bilmədi. Mən məlumat verirdim ki, onların döyüşü daha çox yeni kickboxa məşğul olan uşaqlarımız üçün maraqlı idi. Onlar baxıb döyüşdən daha çox sizlər öyrənə bilər. İndi hal-hazırda ringə dəvət olunur. Yenə təcrübəli Ramiz Məmbədov. Neftçi İdman klubunun üzvü. Onun şəxsi məşqçisi bizim tanımış kickboxçumuz Ehran Məcidovdur. İllərlə də Ehran müəllimin rəhbəri yanında məşğul olur. Ramiz də bu il biz Ramizə demişik ki, bu il tilsimi qırmalısan. Axır dünya, yəni Ramiz gənclər arasında dünya Avropa çempionatlarında yaxşı nəticə göstərir. Yəni, böyüklər arasında belə bir uğurlu nəticəsi yoxdur. Amma ki, çox güclü, dözümlü kickboxumuzdur. Onun rəqibi Emil Ümmətov. Vako özünə dünya və Avropa üçüncüsü. Böyüklər arasında. Bəli, böyüklər arasında. Və Emilin də, Emilinlə Ramizin döyüşünü biz son anda qala gecəsində saldıq. Yəni, biz çox bir maraqlı döyüş gözlədiyimiz üçün bunu saldıq. Full kontakt döyüşü olacaq. Emil Ümmətovun da şəxsi məşqçisi, yəni Azərbaycan kickboxunda tanınmış sima Hikmət Hacıyev. Bəli, son hazırlıqlar gedir. Artıq görüş başlayır. Hakimin işarəsi gəldi. Full kontakta 60 kg çəki dərəcəsində döyüş. Və qalır bundan sonra iki görüşümüz. Biri low kickdə olacaq, digəri yenə full kontakta. Hər iki idmançı güclü əl zərbələrinə malikdir. Burada məncə hansı idmançımın fiziki durumu daha yüksək olsa o üstün olacaq. Yəni, bərabər səviyyəli idmançılardır demək istəyirsiniz. İzləyək görək. Ramiz daha təcrübəlidir, daha çox ring görür. Emil də gənclərdən, yəni, 2 ildir keçib böylərə və ilk keçidə uğurlu alındı, dünya üçüncüsü oldu. Bəli, bir daha xatırladaq ki, qırmızı əlcəkdə, qara şalvarda Ramiz Məmmədov döyüşür. Rəqibi göy şalvarda, göy əlcəkdə, ringin göy küncündə döyüşən Emil Ümmətovdur. Kim işarə verir ki, qurşaqdan aşağı zərbə indirmək olmaz. Ona görə xəbərdarlıq edildi Ramiz Məmmədova. Mən qeyd elədim, hər iki idmançı ağır əl zərbələrinə malikdir. Bu əl zərbələrində kim daha çox belə deyək, döyüşü sındırsa, o qalib gələcək. Hal-hazırda qarşılıqlı zərbələr gedir. Raundun sonları da artıq. Birinci raundda. Rəqibini üzərinə çəkməyə çalışaraq yaxın məsafədə döyüşməyə cəhd göstərirdi. Ramiz Məmmədov. Thank you.
İkinci round başlayıb artıq. Bir neçə ardıcılı dəqiq zərbə izlədik hər iki idmançıda. Həm ayaq, həm əl zərbələrindən fəal şəkildə istifadə edirlər. Fırlanaraq ayaqla rəqibinə zərbə vurdu Ramiz Məmmədov. Və çox yaxşı alınır əslində bu hərəkətləri idmançının, ümumiyyətlə ayaq zərbələrini yüksək səviyyədə yerinə yetirir. İkinci raundda son 17 saniyə. Yenə xəbərdarlıq bu dəfə. Emil Hümbətova. Artıq son round üçün son hazırlıqlar olacaq. Çünki ikinci round da bitdi. Bir daha xatladıq, 60 kilogram çəki dərəcəsindəki döyüşdür bu. Döyüş müdərimiz yəni bir-birinə maraqlı çıxır. Yəni full kontakt biraz bir qədər texnikadır. Yəni tamaşaçılar baxanda biraz amma low biraz döyüş daha çox döyüş xarakteri daşıyırdı. Burada daha çox klassika, texnika üstünlüyü verilir. Yani daha çox publikaya daha çox maraqlı gələn low kickdir. Low kick çünki zərbələr ağırdır, maraqlıdır. Amma idmançılarımız görür, hamısı istəyirlidir. Ramiz Məmmədovun bu zərbəsi xüsusilə. Hamı istəyirlidir, hamı istəyirlidir. Ramiz mən qeyd elədim, usta idmançılarımızdandır. Və qeyd elədim, şəxsi məşqçisi Ehran Məcidov, bizim tanımış kickboxçumuz. Çox yaxşı vurur, ayaq zərbələri ilə, ayaqla çox yaxşı işləyir Ramiz Məmmədov. Yəni bunu artıq bir neçə episodda biz gördük. Sonuncu dünya çempionatında Ramiz bir xala düzdü. Yarın finala çıxışda iki döyüş udandan sonra bir xala, adi bir səhvlə, mənfi xala aldı. Yəni rəqibi tutdu. Yəni maraqlı döyüş gedir. Bəli. Hər iki idmançı layiqdir əslində qələbə qazanmağa. Sözün düzü hakimlərə də bir qədər çətin olacaq. Çox çətin, çox. Amma biz məşqçilərə yaxşıdır ki, belə uşaqların olması bizə daha çox seçim imkanı verir. Bəli, rəqabət çox yaxşıdır doğrudan da. Yəni, yığmada həm bir-birinə sparring partner kimi çox üstünlərimiz olur. Yəni 12 bir-birindən maraqlı döyüşü var. Bayaqları sosial şəbəkələrdə dostları çağırmışdım. Bayaq həqiqətən də oldu. Əslində seçim geniş olanda milli komandanın heyəti də daha möhkəm olur belə deyək. Daha ən güclü idmançılardan hazırlanır. Və rəqabət olur. Daim bilir ki, mən bəzən idmançı
rəqabəti hiss edir. Arxasında nəfəsi hiss edir daim. Və bu da ki, bizdə kickboksda şükür Allah yarandı. Bəli, görüş yekunlaşdı. Ramiz Məmmədov çox sevinçlidir. Ramizin üstünlüyü nisbətən var idi, yenə hakimlərin qərarına baxacaq. Və qeyd edeyim, bu point fight bizdə bir versiyası da olacaq. İslam oyunlarında o karate ilə taekwondonun bir sintezidir. Bizim idmançılarımız Dünya Kubokunda iştirak elədilər. Yəni biz Aslanov, Qasım, Məkvarov, Tural, Quliyev, Səyid, Məmmədov, Elin. Ramiz Məmmədov qalib gəldi bu görüşdə. Emir narazıdır, amma ki, Emir narazıdan çox yəni, təbrik edir Ramizi. Məğlubiyyətlə, ümumiyyətlə, kim barışır ki? Yəni, bu adi haldır idmanda. Yəni, uşaqlar arada... Düzdür, bir qədər emosional bəzən, belə deyək, yanaşırlar idmançılar. Amma nəzərə almaq lazımdır ki, bu idmandır, burada bir qalib olur. Yəni məğlub olan öz... Mən arada, biz uşaqlar gəlir şikayət edir, məni uduzdurdular. Haqlı ilə düzdür, hamısı. Axırda məcbur qalıb, deyirəm ki, Qarabağın qapısından 2 metrə qol girdi. Hakimlər o boyda haqsızlıqla özü, bəli. Yəni bu yayınma olur da, yəni biraz heç qınanlasıdır. Hakimlər də çox yüklənirlər. Gün ərzində neçə döyüş istəyirlər. Amma çalışırıq ki, daha çox dəqiq olaq. Yəni biz yığmanı toplayanda üçüncü nömrələrdən bilirsən götürürük yığmaya. Yəni birinci döyüşü uçan idmançılardan götürürük yığmağa. Və bu da çox vaxt öz sözündür. Məğlub olan idmançı birinci növbədə günahı, yəni ilk növbədə özündə axtarmalıdır. Bəli. Ən azından daha yaxşısını etmək üçün daha çox çalışmalıdır. Əsən 1 kilogram çəki dərəcəsində görüşün başlamasına hazırlıqlar gedir. Elcan Alkşiyev, Rauf Qəraizadə qarşılaşmasını izləyəcəyik. Low kickdə keçiriləcək bu görüş. Sərətçi İdman Klubunun üzvüdür. Elcan Ağakşiyev, VAKO üzrə dünya üçüncüsüdür. Və Rauf Qəraizadəyə gəldiyi isə Kocalı klubunun nümayəndəsidir Rauf Qəraizadə. O da bir sıra beynəlxalq turnirlərin qalibidir, Respublika çempionudur. Rauf rəqəbi Kocalı fırtınasıdır Raufun rəqəbi. Elcan Alkşiyev sonuncu dünya çempionatının birinci mükafatçısı. Bunların hər ikisinin bundan qabaq, yarım final döyüşləri də çox ağır döyüşlər oldu. Hər ikisi, yəni, bərabər bir döyüşdə qalib gəldilər. Yəni, bərabər səviyyəli döyüşlər oldu. Murad Səlimovdan Rauf'un döyüşü. İndi finala bunlar Rauf'la Elcan çıxıb, görək, onlar 81 kilogramda bizdə böyük çox rəqabət var. Mən bəyə qeyd elədim, point fight. Versiyası İslam oyunlarına daxildir. Biz orada yığmanı, yəni burada Azərbaycan çempionatı keçirmədi və yarış Türkiyədə Dünya Kuboku vardı. İdmançılarımız orada güclərini sınadılar. Və Aslanov Qasım 63 kilogramda, Əkbarov Tural 74, Quliyev Səyid, Məmmədov Elvin, Həsənli Ceyhun, Cəvərov Ali orada yaxşı təsir bağışlayıblar. Rəksanə Qasımova.
Həmçinin bir faktı qeyd edim ki, bizdə ilk dəfə olaraq kadetlər arasında Point White-də qalibdir, qızıl medalın sahibi olub. Aylin Hüseynli, Aylin də təbrik edirik. Onun şəxsi məşqçi Müşüq müəllim də təbrik edirik atasın. Yəni ilk Point White-də ilk addımlarımızdır. Və Point White-də mən bayaq qeyd elədim, karate ilə taekwondonun sintezidir. Bəli. Bizim fikrimiz bu döyüşdə olsun. Mən bu döyüşdə də maraqlı döyüşün şahidi olacaq. Rauf. Bir daha qeyd edək. Qırmızı əlcəkdə, qırmızı küncdə Elcan Alkişiyev mübarizə aparır. Səhrəçi İdman klubunun üzvüdür və Rauf Gerazada Xocalı klubunun nümayəndəsidir. Haqlı saxladılar döyüşü. Yəni Rauf geyimi qaydalara uyğun döyüşdü. Göy əlcək geyinməli idi. Qırmızı əlcəkdə çıxmışdı. Hakim, ring hakimi döyüşü saxladı. Rauf Gerazadan rəqib Elcan Alkişiyev, Sərhədçi İdman klubunun yetirməsi, şəxsi məşqçisi. Əməkdar İdman ustası, əməkdar məşqçisi Fuad Zeynalov. Rauf Gerazada özü Xocalı İdman klubunun yetirməsidir, şəxsi məşqçisi Ehran Məcidovdur. Hər iki idmançı, yəni orta tempdə döyüşən idmançılarımızdandır. Zərbəni, ağır zərbələr vururlar. Zərbələrinin sayı, yəni o qədər də çox olmasa, daha çox ağır zərbəyə fikir verən döyüşlərimizdir. Rauf'la Elcan'ın döyüşündə hakimlərə çox çətin olacaq seçim eləmək. Düzdür, bir qədər temp yüksək deyil, amma dəqiq zərbələr çoxdur, yəni, düzgün qeyd etdiniz. Yəni bu da istənilən halda hakimlərin üzərinə böyük yük qoyur, məsuliyyət qoyur. Yəni, bundan əvvəl hər ikisinin yarım final döyüşü də çox ağır seçim oldu. Murad Səlimov bərabər döyüşdə elə Rauf'una qalib gəldi. Elcan Alkişiyevin döyüşü də Fövqədallar Nazirin İdmançısızlarla bərabər səviyyəli döyüş getdi. Yəni, hakimlər çətinlik çəkirdilər. Amma bunların Rauf'un da, Elcan'ın da ustalığı yüksəkdir. Zamanında zərbəni vurub xalları götürməyə bacarırlar. İndi seçimi görək. Birinci round yekunlaşıb. İdmançılar qısa istirahətdən sonra mübarizəni davam etdirəcəklər. Yəni, döyüşlər o qədər maraqlı keçir, 2 dəqiqənin keçdiyindir. Bəli. Mən də biraz arada həyəcanlanıram. Yəni vaxt anlayışı artıq məfhumu yoxdur demək olar ki, yormur bizi görüşlər. Artıq 11-ci döyüşümüzdür. Bundan sonra full kontaktda döyüş olacaq. Ruslan Musayev. Dünya çempionatlarının mükafatçısı, rəqibi Fərdin Eydarov, o da kifayət qədər ağır əlcəbərinə malik olan idmançıdır. Bəli, ikinci round başlayır. Elcan Alkişiyev ilə Rauf Gerazada arasındakı görüşdə yenə müəyyən məsafə saxlamağa çalışırlar əvvəlcə. Yəni, çox diqqətlidirlər, ehtiyatlı davranırlar, hiss olunur. Yəni, bunlarda Rauf ilə Elcan arasında biz seçim döyüşləri oldu, dünya çempionatı qabağı. Sparring döyüşləri, bəli. Seçim. Həmin döyüşlərdə Rauf'un əlində qırıq olduğuna görə Rauf döyüşə bilmədi. Amma Elcan da biz son anda milli komandaya daxil elədi. Və Elcan bizim ümidlərimizi doğruldu. Və dünya çempionatından bürünc medalla qayıtdı. Və orada Elcan çox ünlü rəqiblərinə, Qazaxıstan idmançısına, Serbiya idmançısına qalib gəldi yarım finala çıxışa kimi. Və
Elcan indi düzdür, bəzi hallarda hakim, ring hakimi döyüşü dayandırır. Bu işte o demək deyil ki, görüş maraqsız keçir. Sadəcə olaraq ayırmaq istəyir onlar döyüşünə, bəli. Və bir də ki, müəyyən qaydalar var ki, onlara riayət eləmək lazımdır. Bəzən qadağan olunmuş zərbələr vurulur. Yəni buna şübhəsiz ki, hakim müdaxilə etməlidir, o bunun borcudur. Daha sanki artıq kəskin xarakter alır idmançıların mübarizəsi. Yəni udmaq üçün daha bundan artıqını eləməlidirlər hər ikisi. Mənə elə gəlir ki, üçüncü raundda biz bundan da daha kəskin mübarizə izləyəcəyik. Bir qədər narazılığını bildirir indi Elcan Alkişiyev rəqibin. Elcan səhv edir, yəni hakimə belə narazılıq eləmək düzdür. Onsuz hakim bu zərbələrə diqqət yetirir. Və hakimlərlə, mən elə uşaqlara deyirəm, hakimlərlə dostluq edin. Hakimi ringdə özü dost edin. Hakimin simpatiyasını kazanır. Hakim ancaq özünə ziyan vurur. Bu özü də bir psixoloji gedişdir, belə deyək. Özünə ziyan vurur. Yəni hakim də insandır. Bəli, özünün görürsən ani zərbəni hesab eləyə, hesaba saya bilər. Bəli, robot deyil. Buna görə də hakimlərlə daha çox mədəni mütəvazı olmaq lazımdır. Bəli, artıq hakimin qərarına hörmətlə yanaşmaq lazımdır. Və bir də bilmək lazım ki, hakimin heç bir qərarı dəyişilmir. Heç bir qərarı. İkinci raundda yekunlaşdı. Nə demək olar bu raund haqqında Eşən müəllim? Yəni kimin daha çox üstünlüyü? Bərabər səviyyəli döyüş gedir. Bərabər səviyyəli, amma Raufda nisbətən zərbələrində biraz üstünlüklər var. Elcan da 3-cü raundda məncə məşqçi təcrübəli Fuad Zeynalov daha çox məsləhətlərini verməli. Elcan zərbələrinin sayını artırmalıdır. Yəni Raufun nisbi üstünlüyü var. Qələbə üstünlüyü doğrudur. Hər şey dəyişə bilər hər an. Bəli, Xocalı fırtınası ləqəbi ilə Xocalı klubunun üzvü Rauf Kərayzadə Elcan Alkişiyevə qarşı, o da əslində öz doğma belə deyək, olan məkanda sərətçinin üzvüdür, sərətçi Alim Pidman mərkəzində yarışır və çox da yaxşı dəstək var ona. Görünür, üçüncü raundda Elcan Alkişiyev azarkeşlərin də dəstəyindən ruhlanıb müəyyən qədər üstünlüyü qazana biləcəkmi? Hələ ki, hakim döyüşü müəyyən qədər saxlamaq qərarına gəldi, amma indi artıq icazə verilir. Elcan belə davam eləməlidir. Elcan biraz da artırmalıdır. Elcan biraz da artırmalıdır ki, Rafa üstün gələ bilsin. Hətta öz aralarında belə bəzən kiçik danışırlar sanki nə haqqında. Yəni biraz bir-birinə itələdilər, bir-birinə ona görə üzr istədilər bir-birinə. Çox gərgin keçir görüşün sonları. Hakimlər üçün çox çətin seçim olacaq. Bizim xronometrajda son 30 saniyədir. İndi bir qədər saxladılar bayaqlar, istirahat verdilər. Bəli, yəni onlar da nəzərə alınsa bir qədər daha artıq gedəcək görüş hələ. İndi ki, bu 30 saniyə məncə döyüşün taliyini həll eləyəcək. Ha,
Ama yorulublar. Açıq aşkar hiss olunur ki idmançılarda yorulublar. Yarışçı ağırdı, hər şey. Bəli. Döyüş başlayandan zərbə vururlar. Dayanmıyorlar. Əl əyəq, əl əyəq. Bitti. Yekunlaşdı. Bu görüşdə yekunlaşdı. Qalib gəldi bu görüşdə. Siz qeyd etmişdiniz ki, 3-cü raundda bir qədər fəallaşmalıdır və belə görünür ki, fəallaşdı və mən gördüm ki, fəallaşdı. Yaxşı da azarkeşlər də onun ruh yüksəkliyi verdilər. Təbriklər. Sərəçi İdman klubunun üzvü Azərbaycan çempionatının qalibi olur. Təbrik eləyirik idmançımızı. Raufa da uğurlar, Rauf da çox məyusdur, amma təbriklər. Hörmət tamaşaçılar, bununla da kickboxing üzrə Azərbaycan çempionatından İdman TV-nin canlı yayımı yekunlaşır. Mən xatırlatmaq istəyirəm ki, reportajın rejissoru Rəşad Zeynalov idi. Rəşad Zeynalov və Aydın Mustafayev kickboxing üzrə Azərbaycan çempionatını milli komandamızın baş məşqçisi Elşən Əbdürrəhimov və Rəşad Rafiqoğlu şərhətdilər. Sağ olun, salamat qalın. Xoşça qalın, yeni İdman tədbirlərində görüşənə qədər.